Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Sülh müqaviləsi üzərində işə başlamaq barədə bizim təklifimiz hələlik cavabsız qalır. Lakin biz hələ ümid edirik ki, bu təklif müsbət qəbul ediləcək. Prezident İlham Əliyevin Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla görüşü zamanı Ermənistanın ünvanladığı konkret mesajlar, dövlət başçısının Özbəkistana səfəri çərçivəsində iki ölkə arasında imzalanmış mühüm sənədlərin vəd etdiyi perspektivlər, xüsusən həftənin ən son hadisəsi, prezidentin Kəlbəcərə növbəti səfəri və ordu günü münasibətlə etdiyi çıxışda yer alan mühüm məqamlar, həmçinin erməni diasporunun Rusiya bir kanalının Azərbaycanla bağlı yaydığı reportajı, etiraz bəyanatı və digər məsələlər yola saldığımız həftənin ən önəmli ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, komandamız yenə iş başında. Öncə anonslar. Dünya hərb sənəti tarixində yeni səhifə yazan 104 yaşlı Azərbaycan ordusu post-müharibə dövründə necə modernizə olunur? Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qorxuna ne bilməlik? Güclü maddi texniki baza və çox şaxəli əməkdaşlıq silahlı qüvvələrimizin döyüş ruhuna necə təsir edir? Azərbaycan istənilən ssenariyə hazırdır. Hətta sülh üçün müharibəyə də. Ali səviyyədə Azərbaycan-Özbəkistan siyasi diyaloqu əlaqələrin dərinləşməsinə hansı dinamika gətirir? Политическая декларация об углублении стратегического партнерства и наращивании взаимодействия носит очень глобальный характер. Siyasi bəyannamə və 20-yədək sənəd paketi əməkdaşlıqda nə kimi strateji prioritetləri müəyyənləşdirir? Deklarasiya po uglubleniye strategiskogo partnerstva i narashivaniye vsestoronnego sotrudnitsstva, kotoro otkrivayet nam novyi etap dvuhstoronnikh otnosheniy. Siyasi diplomatik müstəvidə möhkəmlənən post-müharibə reallıqları niyə sülh anlaşmasına çevrilmir? Наше предложение по началу работы над мирным договором пока что остается без ответа. Здесь тоже мы готовы оказать содействие при согласии Азербайджана и Армении. Qarabağ və Şərqi Zəngəzura böyük qayıdış strategiyası necə reallaşır? Siyasi diyalog çərçivəsində 40 partiyadan 46 təmsilçi növbəti Qarabağ səfərində nələrin şahidi oldu? Erməni vandallar ancaq dağıtmaq işinə məşğul olurlar. Köçkünlərimiz üçün yaradılmış şəraiti gördük. Orets, Miguel, PYS! Bəs sülh gündəliyi ətrafında spekulativ gedişlər kapitulyant Ermənistanı hansı çıxılmazlıqla üzləşdirir? Hazırki proseslər də Ermənistan cəmiyyətində gedən böhranın aydın konturlarını müəyyən edir.
Avropa Şurası Parlament Assambleyasının yay sesiyasında Azərbaycan reallıqları niyə gündəm oldu? Azərbaycandakı tolerant mühit dünyanın bir çox ölkəsinə nümunə ola bilər. Ermənilərin qondarma iddiaları və isterik ittihamları şurada niyə etirazla qarşılandı? Biz sərhədləri müəyyən etmək istəyirik, siz danışıqlardan qaçırsınız. Son 30 il ərzində Azərbaycanın bir hissəsinin Ermənistan tərəfindən işğalı Avropa Şurası üçün əhəmiyyətsiz məsələ olub. Ermənilərin Avropa Şurası Parlament Assambleyasındakı bu ümidsiz çırpıntıları nə qədər davam edəcək söyləmək çətindir. Meşə yanğınlarının qarşısını almaq üçün Azərbaycan Türkiyəyə hansı qardaşlıq yardımı göstərir? Bəs baş verən yanğınlarda təxribat izi varmı? Ucu nereyə dayanıyor? İdamı mı? İdamı mı? Ormanlarından bir ağaç kesenin boynun vururum. Yanğın amansız olduğu qədər onunla mübarizə də bəzən amansız olur. Ukrayna-Rusiya müharibəsi bütün şiddəti ilə davam edir. Hərbi siyasi poligona çevrilən Ukrayna hansı sual qarşısındadır? Müharibənin xarakteri dəyişdiyi üçün Amerika Birləşmiş Ştatları da mövqeyi dəyişir. Azadlığımız, torpağımız üçün mübarizə aparır. Ekvadorda kütləvi etiraz aksiyaları niyə səngimir? Və Əfqanistanda 1600-dən çox insan həyatına son qoyan dağıdıcı zəlzələ. Bu və digər hadisələrin şərhi həftə verilişində. Qarşıda duran əsas məqsəd böyük qayıdış prosesinin ən qısa zamanda reallaşması, işğaldan azad edilən ərazilərə həyatın yenidən qayıtması, həmin ərazilərdə insanların rahat yaşayışının təmin edilməsidir. Bunun üçün ilk növbədə bütün ərazilərdə infrastruktur layihələrinin icrası, sosial-iqtisadi, mədəni və tarixi obyektlərin bərpası, yaşayış binaları, eləcə də yolların istifadəyə verilməsi prosesi uğurla həyata keçirilir. İşlər böyük sürətlə aparılır və atılan hər bir addımda baş plan əsasında, prezidentin birbaşa nəzarəti altında həyata keçirilir. Dövlət başçısı və birinci xanım nəinki işğaldan azad olunmuş ərazilərdə, ümumiyyətlə bütün bölgələrdə görülən işlərlə şəxsən maraqlanır. Konkret tapşırıq və göstərişlərini verir və bütün bunlarla yanaşı, hazır olan sosial-iqtisadi, mədəni-tarixi obyektlərin keyfiyyətinə, müasir tələblərə və qarşıya qoyulan vəzifələrə nə dərəcədə cavab verdiyinə də şəxsən yerindəcə nəzarət edir. Amma prezident onu da dəfələrdə bildirib ki, quruculuq işlərinin ardıcıl və sürətlə reallaşması ilk növbədə sabitliyin və təhlükəsizliyin qorunmasından asılıdır. Başqa sözlə, sabitlik və təhlükəsizlik olmasa, yaradılan infrastrukturun da heç bir önəmi olmayacaq. Odur ki, bugün xüsusən işğaldan azad olunmuş ərazilərdə güclü ordu briqadalarının, hərbi hissələrin yaradılması qarşıda duran bir növrəli strateji vəzifədir. O cümlədən də Kəlbəcərdə. 3 ədəd güclə, vaxt 2 dəqiqə. Şahin, betona, başa düşdüm, qəbul. Bəli, bugün növbəti il dönümünü qeyd edən Azərbaycan Silahlı Qüvvələri sabitliyimizin və təhlükəsizliyimizin qarantıdır. Xatırladaq ki, 1918-ci ildə Xalq Cümhuriyyətinin Nazirlər Şurası Müsəlman Korpusunun adını dəyişərək onu Əlahiddə Azərbaycan Korpusu adlandırdı və bununla da Milli Silahlı Qüvvələrin yaradılması istiqamətində tarixi addım atıldı.
Ulu Öndər Heydər Əliyevində 22 may 1998-ci il sərəncamına əsasən Əlahiddə Azərbaycan Korpusunun yarandığı gün, yəni 26 iyun Silahlı Qüvvələr Günü elan olundu və hər il bu tarix rəsmi dövlət bayramı kimi qeyd edilir. Ölkədə ordu siyasəti, yeni hərbi birliklərin yaradılması, Azərbaycan əskərinin, Azərbaycan zabitinin beynəlxalq təcrübəyə uyğun, müasir tələblərə cavab verməsi istiqamətində ilk addımlarda məhz ümumili liderin rəhbərliyi altında atıldı. Ulu Öndər nəyə nail oldu? Bir-birindən faktiki ayrı düşmüş dövlət ordu birliyinin təməlini qoydu. Ordu daxilində xaos, özbaşınalıq, qanunsuzluqlar, ordunun siyasi proseslərdə iştirakı kimi negatif hallar aradan qaldırıldı və vahid komandanlıq sistemi təmin edildi. Həmçinin ordunun döyüş qabiliyyəti müasir tələblərə uyğunlaşdırıldı. Eləcə də ölkədə peşəkar hərbi məktəblər, ali təhsil ocaqlarının əsası qoyuldu və s. Amma bütün bunlardan da vacib və strateji önəm kəsb edən məsələ odur ki, ümumili lider iqtisadi baxımdan güclü və müstəqil bir Azərbaycan yaratdı. Hər kəsə kifayət qədər yaxşı məlumdur ki, güclü ordu ilk növbədə məhz güclü iqtisadiyyat deməkdir. Başqa sözlə, iqtisadi gücü və müstəqilliyi olmayan ölkə heç şübhəsiz ki, güclü ordu da yarada bilməz. Məhz ona görə də əminliklə deyə bilərik ki, ümumili lider Heydər Əliyev yalnız müasir ordu yaratmadı, həm də Azərbaycan ordusunun gələcək inkişafı üçün möhkəm bazanın təməlini qoydu. Hər bir müstəqil dövlətin gərək güclü ordusu olsun. Bəli, güclü ordu dövlətin müstəqilliyinin təminatçısıdır, qarantıdır. Və mən umutlarım ki, biz ordumuzu gücləndirərək, ordumuzun döyüş qabiliyyətini yüksəldərək, müasir silahlardan istifadə olunma keyfiyyətini artıraraq biz dövlətimizi yüksəldəcəyik və ən əsas Azərbaycanın işğal olunmuş torpaqlarının azad olunması gününü yaxınlaşdıracaq və Azərbaycanın ərazi bütövlüyünün suverenliyini mütləq təmin edəcək. Ali Başkomandan, Prezident İlham Əliyevin rəhbərliyi altında isə bu ordu yalnız regional deyil, qlobal miqyasdə ən güclü ordular sırasında yer aldı. Necə? Milli ruh, torpağa bağlılıq, vətənpərvərlik hissləri, mənəvi dəyərləri qoruyaraq və daha da inkişaf etdirərək yeni gənc nəsil yetişdirməklə, ölkənin güclü və müasir tələblərə cavab verən müdafiə sənayesini yaratmaqla, ordunu ən müasir silahlarla təchiz etməklə, həmçinin hərbi əməkdaşlıq əlaqələrini genişləndirib müxtəlif təlimlərdə aktiv iştirakla, eləcə də yeni bölmə və komanda briqadaları yaratmaqla və s. Bu gün Hadrutda bu hərbi hissədə yeni hərbi birləşmənin nümayəndələri, komando qüvvələri yerləşir. Komanda briqadasının yaradılması bizim üçün yenilikdir. Və bir yox, iki yox, bir çox komanda briqadaları artıq Azərbaycanda yaradılır və bu briqadalar istənilən hərbi vəzifəni icra etməyə qadir olacaqlar. Yüksək təlim keçmiş, yüksək iradə nümayiş etdirmiş və vətən uğrunda özlərini fəda etməyə hazır olan evladlarımız bax, bu briqadalarda xidmət edəcək. Və bu bizim ordu gücümüzü böyük dərəcədə artıracaq. Bir də demək istəyirəm ki, belə briqadalar çox olacaq. Minlərlə hərbçimiz bu briqadalarda xidmət edəcək və beləliklə Azərbaycan ordusu bundan sonra da öz peşəkarlığını və yüksək mənəvi ruhunu qoruyacaqdır. Bəli, Azərbaycan ordusu bundan sonra da öz peşəkarlığını və yüksək mənəvi ruhunu qoruyacaqdır. Bu əminliyi yaradan nədir? Əlbəttə ki, birlik. Azərbaycan Prezidenti Ali Başkomandan həm də məhz buna nail oldu. Söhbət son 30 il ərzində strateji vəzifə kimi qarşımızda duran və bu illər ərzində nəinki qorumalı, həm də inkişaf etdirməli olduğumuz xalq, ordu, lider birliyindən gedir.
Elbette işğal döneminde buna nail olmak çok çetin, belki de kimler içinse mümkünsüz görünürdü. Lakin bu birlik Prezident İlham Əliyevin rəhbərliyi altında həm qorundu, həm də tam əminliklə deyə bilərik ki, tarixində görünməmiş səviyyəyə çatdı. Nəticədə silahlı qüvvələrimiz yalnız öz tarixində deyil, dünya hərb tarixində qızıl hərflərlə yazılan bir zəfərə imza atdı. 30 il torpaqlarımızı işğal altında saxlayan Ermənistanın dırnaqarası məğlub edilməz armadası cəmi 44 gün ərzində Azərbaycan ordusu tərəfindən darmadağın edildi. Və bugün ordu günündə Bakıda keçirilən tədbirlər, xalqın öz hərbçisinə ifadə etdiyi sevgi, 104 illiyini qeyd edən Azərbaycan ordusunun keçdiyi şərəf tarixinin uğur səhifəsi, dövlət başçısının dəfələrdə dediyi kimi, Azərbaycan öz tarixində bu qədər güclü olmayıb fikrinin real və əyani təsdiqidir. Münasibəti ilə başlayan yürüyüşün ilk nöqtəsindəyik. Hüseyin Cavid Parkının qarşısından başlayır bu yürüyüş və hazırda Üzü Şəhidlər Xiyabanı istiqamətində davam edəcək. 26 iyun Azərbaycan ordu quruculuğu sahəsində Azərbaycan tarixində çox önəmli bir gündür və Azərbaycan ordu sahəsində görülən işlər vətən müharibəsində də özünü göstərdi və Azərbaycan qalib xalq kimi bu müharibəni başa vurdu. Müharibədən qabaqki dövrə müqayisə eləndə həddən artıq fərqli hisslərdir. Fəxr edirəm ki, Azərbaycan belə bir ordusu var.
bugün Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 104-cü ili tamam olur və bununla bağlı Bakı küçələrində təntənəli yürüyüş keçirilir. Bu dəfəki yürüyüşdə Zabitlər Parkından başlayıb Səməd Vurğun küçəsinə və oradan Neftçilər küçəsinə qədər olan marşrut üzrə Heydər Əliyev adına Hərbi İnstitutun Hərbi Hava Qüvvələri Fakültəsinin kursantları yürüyüş edir. Yürüyüşdə 60 nəfər iştirak edir. Onlardan 21 nəfər orkestrin üzvləridir. Bakı bugün qürurludur. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan. Təbrik edirəm. Başınıza gəldi mi bu yürüyüş? Çox. Necədir təsiratınız? Əla. Keçirilən tədbirlərin hamısını bəyənirəm. Əla. Qalib ordunun, qalib əsgəriyəm mən də özümdən fəxr eləyirəm, hamınızdan fəxr eləyirəm, hamınızı təbrik eləyirəm. Bir kere Azərbaycan qadim, soylu bir Türk yurdudur. Bu güzel, bu anlamlı günü kutladığımız için bütün Türk yurdları olarak mutluyuz. Ne mutlu Türk'üm diyene. Ordularımız uzun ömürlü, bin yıllarca, yüz yıllarca kahramanlıklarını göstermişler. Yine de varız, yine de var olacağız. Asker! Var! Təbrik edirik Azərbaycanda 100 illik ordu yaranması ilə. Paytaxtda da hər şey çox gözəldir, yaşayış da sakit, istirahət də, insanlar da yaxşı. Qələbədən sonra necə olmalı idi bə? 2 ildə qələbəlidir ölkəmiz. Təntənəli bayramın qeyd olunması, paytaxt sakini kimi sizdə hansı hissləri yaratdı? Ən gözəl, tərk edirik, fəxr. Dövlətin təhlükəsizlik qarantıdır. Azərbaycan ordusu da artıq 100 ildən çoxdur ki, vətəninin, dövlətinin keşində fəxrlə və qürurla dayanır. Bugün Bakı küçələrində qələbə sədaları var. Bu qələbə sədaları qalib xalqın, qalib ordusunundur. Bəli, bugün xalq Ali Baş Komandanı və ordusu ilə qürur duyur. Çünki bu xalqı dünyaya qalib xalq kimi tanıdan da, xalqın milli şərəfini, ləyaqətini, qürurunu Şuşa zirvəsinə ucaldan da məhz Müzəffər Ali Baş Komandan və qalib Azərbaycan ordusudur. Lakin müharibə bitsə də 30 illik Qarabağ problemi tarixdə məşhur Qordi düyünü kimi bir zərbə ilə açılsa da, Azərbaycan hərb sahəsi ilə bağlı strategiyasını bundan sonra da davam etdirəcək, ordunun müasir silahlarla təchizatı prosesinə ara verməyəcək, yeni tipli hərbi birliklər yaradılacaq. Hərbçilərimiz beynəlxalq platformalarda öz bilik və bacarıqlarını bundan sonra da aktiv şəkildə nümayiş etdirəcək. Nəticədə, bir qədər öncə də qeyd etdiyimiz kimi, bugün Azərbaycan ordusu dünyanın 50 ən güclü ordusu sırasında yer alır. Və heç şübhəsiz ki, bu göstərici daha da artacaq. Artıq ölkəmizin üzv olduğu Türk Dövlətləri Təşkilatı nəzdində də hərbi birliklərin yaradılması ətrafında aktiv müzakirələr gedir. Bütün bu faktorlar 104 illiyini qeyd edən silahlı qüvvələrimizin tək Cənubi Qafqazda deyil, ümumilikdə dünyada sülhün və təhlükəsizliyin təminində əhəmiyyətli rol oynaya biləcəyinin açıq təsdiqidir. Bütün bunlar barədə daha ətraflı süjetdə. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məqlub etdi. İşğala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu. Ki bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın və buna nail olduq.
Bəli, Azərbaycan əskəri və zabitinin qəhrəmanlığı, yüksək peşəkarlığı və vətənpərvərliyi sayəsində 30 illik haqsızlığa son qoyuldu. Ədalət zəfər çaldı və dövlət canını vətən yolunda fəda edən qalib ordunun qalib hərbçisi kimi evinə qayıdan oğullarımıza ən ali dəyəri verdi. Onların böyük bir qismini mükafatlandırdı. Elə bu günlərdə Prezident İlham Əliyevin sərəncamı ilə ordu günü ərəfəsində bir nəfərin Azərbaycan bayrağı, 6 nəfərin 3-cü dərəcəli rəşadət, 65 nəfərin 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, 7 nəfərin vətən uğrunda medalı, 5 nəfərin igidliyə görə, 1 nəfərin Suqovuşanın, 3 nəfərin Cəbrailin, 2 nəfərin Xocavəndin, 4 nəfərin Füzulinin, 1 nəfərin Qubadlının, 1 nəfərin Şuşanın azad olmasına görə medalları ilə, 10 nəfərin hərbi xidmətlərə görə medalı ilə təltif olunması Azərbaycan hərbçilərinə göstərilən diqqətin ifadəsidir. Prezidentin digər sərəncamı ilə Müdafiə Nazirliyindən 2 nəfərin general leytinant, 5 nəfərin general mayor, 1 nəfərin isə tip xidməti general mayoru hərbi rütbəsi ilə təltifi qüdrətli ordunun qalib zabitlərinə ordu günü münasibəti ilə verilən ən dəyərli hədiyyə oldu. Son 6 ildə orduda keçirilən islahatlar, yəni ordunun peşəkar ordu istiqamətində formalaşması həyata keçirildi və ordu öz qarşısında duran vəzifəni yerinə yetirdi. Burada bir məsələyə mən xüsusi qeyd etmək istəyirəm ki, bu islahatların başlanmağından və son gününə kimi bir əsas məqam İNAM idi. Şəxsi heyət Azərbaycan ordusu birmənalı şəkildə öz Ali Başkomandanına inanırdı və Ali Başkomandanın bütün əmr və göstərişlərini yerinə yetirərək öz müqəddəs borcunu yerinə yetirdi. Tux kəndi, ondan sonra Böyük Tağlar kəndində döyüş apardıq və Böyük Tağlar kəndində də bildiyiniz kimi bu televiziya vasitəsilə deyildi. Bütün meşəni yandırdılar və biz oranı da şükürlər olsun ki, qarşı tərəfdən biz XTQ qarşımıza açandan sonra biz Qırmızı Bazar istiqamətində daha böyük döyüşlərə başladıq. Bir həftə Qırmızı Bazarda döyüş apardıq. Bildiyimiz kimi düşmən tərəfi bizi Qırmızı Bazar qəsəbəsinin içərisində gözləyirdi. Lakin meşə yolu ilə Ali Başkomandanın dediyi kimi meşə yolu ilə biz gizli meşə yolu keçərək qırmızı minatanlarla Qırmızı Bazarda düşmən tərəfin başını qatdıq və sürətli keçidlə xüsusi təyinatlı qüvvələrimiz və piyada qoşunlarımız Şuşaya tərəf irəlilədi. İkinci Qarabağ müharibəsi təkcə hərb tariximiz üçün parlaq səhifə deyildi. Dünyanın müharibələr tarixində yeni mərhələnin başlanğıcı idi. Azərbaycan ordusu böyük şücaət və peşəkarlıq hesabına 30 ildir işğal altında olan torpaqlarını azad etdi. Eyni zamanda dünya hərb məktəbləri, beyin mərkəzləri üçün yeni tədqiqat mövzuları yaratdı. 21-ci əsrin smart müharibə texnologiyaları, onlardan səmərəli və nəticə yönümlü istifadə. Azərbaycan münaqişənin sülh yolu ilə həllində maraqlı idi. Ancaq Ermənistanın diplomatiya masasında dağıdıcı mövqeyi bu ölkənin özü, ordusu üçün dağıdıcı nəticələrə gətirib çıxardı. İşğalçının öz hazırlığı, məğlub edilməzliyi barədə uydurduğu mif də eynən texnikaları kimi havaya sovuruldu. Post müharibə dövründə də ordu quruculuğu nəinki dayandırılmır, əksinə bir qədər də şaxələndirilir. Təsadüfi deyil ki, hərbi xərclər 2022-ci il üçün də dövlət büdcəsinin əsas xərc istiqamətlərindən biridir. Cari ilin büdcəsi təsdiqlənərkən xərclərin əhəmiyyətli hissəsinin təxminən 4 milyard 490 milyon manat vəsaitin müdafiə və təhlükəsizlik məsələlərinə yönəldilməsi bu sahədə prinsipial yanaşmanı təsdiq edirdi. Hazırda isə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsinə əsasən müdafiə və milli təhlükəsizlik xərcləri 4 milyard 489 milyon 892 min 429 manatdan 5 milyard 84 milyon 759 min 665 manata çatdırılır.
post-müharibə dövründə bölgədə təhlükəsizliyin mühüm qarantına çevrilmiş Şuşa bəyannaməsi Azərbaycana öz ordusunu Türkiyə vasitəsilə NATO standartlarına uyğunlaşdırmağa da kömək edəcək. Azərbaycan Prezidentinin ötən ilin dekabrında Brüsselə səfəri çərçivəsində NATO baş katibi ilə görüşü də ölkəmizin alyansla əməkdaşlıq şəraitində yeni standartları mənimsəyəcəyinə işarə idi. Bugün biz həmçinin əməkdaşlıqla bağlı gələcək planlarımızı müzakirə etdik. Azərbaycan NATO-nun hərbi təlimlərində iştirak edir. Eyni zamanda biz NATO-nun hazırki və aparıcı üzvlərindən biri Türkiyə ilə yalnız bu il 7 birgə hərbi təlim keçirmişik. Bu da regionda sülh və sabitlik işinə xidmət edir. Yeni yaradılan komando birlikləri artıq bu standartların tətbiq edildiyini göstərir. Müharibə göstərdi ki, dağlıq ərazilərdə çox böyük və geniş miqyasa malik birləşmələrin hərəkət fəaliyyətləri düşmən tərəfindən daha aşkar şəkildə müşayiət olunur. Bu fəaliyyətlərin qarşısının alınması üçün ağır texnikalarla və yük maşınları ilə zirehli-zirehli vasitələrlə təmin olunan bölmələri gizlin şəkildə yer dəyişməsini həyata keçirmək demək olar ki, mümkünsüz olur. Buna görə də Azərbaycan ordusu Türk ordu modelindən irəli gələn məhz komando birliklərini yaratmağa başladı. İndi Azərbaycan bölgədə sülh və əməkdaşlıq təşəbbüsləri ilə çıxış edir. Ancaq Ermənistanda tərəddüd edənlər, hətta revanş həvəsinə düşənlər də var. Görünür, müalicəvi məqsədlə 44 günlük vətən müharibəsinin görüntülərini onlara ara bir göstərməyə ehtiyac var. Azərbaycan istənilən ssenariyə hazırdır. Hətta sülh üçün müharibəyə də. İyunun 21-i və 22-sində Prezident İlham Əliyev Özbəkistana dövlət səfəri etdi. Səfərin ölkələr arası münasibətlərinin inkişafında müstəsna rol oynayacağı və bu münasibətləri yeni mərhələyə daşıyacağı geniş auditoriya tərəfindən hələ də müzakirə olunur. Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin bəyanatları, eləcə də imzalanmış sənədlərin xarakteri səfərin ikitərəfli əlaqələrə güclü impuls verəcəyi, bir sözlə qarşılıqlı təmaslar üçün sıçrayış olacağına tam əminlik yaradır. Dövlət başçıları müstəqillik abidəsini də ziyarət etdilər.
Daha sonra Prezident İlham Əliyevin Daşkentdəki Kuksaroy Dövlət İqamətgahında rəsmi qarşılanma mərasimi oldu. Rəsmi qarşılanmadan sonra dövlət başçılarının öncə məhdud, daha sonra geniş tərkibdə görüşü keçirildi. Ardınca Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin iştirakı ilə Azərbaycan-Özbəkistan sənədlərinin imzalanması mərasimi oldu. Səfər çərçivəsində Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyev Daşkənddə Texnopark Məhdud Məsuliyyətli Cəmiyyətin fəaliyyəti ilə də tanış oldular. Dövlət başçıları Kuksaroy Dövlət İqamətgahında Fəxri Qonaqlar Xiyabanında ağac əkdilər. Daha sonra Özbəkistan Prezidentinin adından Prezident İlham Əliyevin şərəfinə rəsmi ziyafət verildi, konsert proqramı təqdim olundu. Səfərin ikinci günü Prezident İlham Əliyev Daşkənddən Ürgən şəhərinə yola düşdü. Ürgən şəhərinin Beynəlxalq Hava Limanında Azərbaycan Prezidentini Özbəkistan Prezidenti Şavkat Mirziyoyev qarşıladı. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfərinin ikinci günü bu ölkənin tarixi abidələri ilə tanışlıq oldu. Onların arasında Xivə şəhərində yaşı yüzilliklərlə ölçülən İçankala dövlət tarixi abidə kompleksi də var. Prezidentlər Xivə şəhərində Nurullaboy Saray kompleksinə də baş çəkdilər. Xivə şəhərində Özbəkistan Prezidenti tərəfindən Prezident İlham Əliyevin şərəfinə qəbul təşkil edildi. Qəbulda konsert proqramı təqdim olundu. Dövlət başçıları incəsənət ustalarının çıxışlarını dinlədilər, onlarla söhbət etdilər. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri iyunun 22-sində başa çatdı. Ürgən şəhərinin Beynəlxalq Hava Limanında dövlət başçımızı Özbəkistan Prezidenti Şavkat Mirziyoyev yola saldı.
Beləliklə, müzakirə olunan məsələlərin mahiyyəti, məzmunu, gələn nəticələr və qəbul edilən qərarlar əsasında Özbəkistana səfərin qarşıya qoyulan hədəflərə çatdığını qətiyyətlə söyləmək olar. Tərəflərin maraqları arasında unikal harmoniya və anlaşmanı şərtləndirən əsas meyarlar isə bunlardır. Ortaq tarix və mədəniyyət, yaxın regionlar, sovet keçmişi və oxşar tali, həmçinin liderlərin dostluğu, qarşılıqlı maraqlara xidmət edən gələcək hədəflər. Gəlin, bu tezislər üzərində bir qədər geniş dayanaq. 1. Azərbaycan və Özbək xalqları arasında tarixən ənənəvi dostluq və qardaşlıq əlaqələri mövcud olub. Ortaq dini və mədəniyyəti bölüşən, eyni etnik kökə malik hər iki xalq arasındakı əlaqələrin tarixi qədim dövrlərə gedib çıxır. Dahi Özbək mütəfəkkiri Əlişir Nəvayinin öz xəmsəsini məhz Nizami Gəncəvrin xəmsəsindən ilham alınaraq qələmə aldığı barədə məlumatlar da məhz bu yaxınlıqdan irəli gəlir. 2. Azərbaycan və Özbəkistan yaxın coğrafiyalarda yerləşdiyindən bu ölkələr arasında çoxtərəfli əməkdaşlıq üçün ideal şərtlər var. 3. Şübhəsiz, keçmiş Sovetlər Birliyi tərkibində təmsil olunan hər iki respublikanın indiyə qədər keçdiyi inkişaf yolu heç də asan olmayıb. Məsələn, ötən əsrin 30-cu illərində kütləvi represiyalar zamanı 10 minlərlə azərbaycanlı Özbəkistanda sığınacaq tapıb. 1966-cı ilin aprelində dağıdıcı zəlzələdən sonra Daşkəndin bərpasında azərbaycanlılar yaxından iştirak ediblər. Bugün 68 minə yaxın azərbaycanlı Özbəkistan cəmiyyətinin sosial, ictimai, iqtisadi və digər sahələrində fəal iştirak edir. 1989-cu ilin iyununda Özbəkistanda baş verən Fərqana hadisələri, 1988-ci ilin fevralında Sumqayıtda və 1990-cı ilin 20 yanvarında Bakıda törədilən cinayətlərin Sovet DTK-sı tərəfindən həyata keçirildiyinə dair yetəri qədər sübutlar var. Hər iki xalqın oxşar taleyini təsdiqləyən faktlardan biri də heç şübhəsiz ki, erməni vəhşiliyidir. 1918-ci ilin fevral ayında Daşnakstun partiyasının hərbi qanadı tərəfindən Kokand vilayətində 35 min nəfərin öldürülməsi Özbək xalqının tarixinə yazılmış ən üzücü səhifələrdəndir. 4. Azərbaycan və Özbək xalqları arasında dostluq və qarşılıqlı inam hissinin yaranmasında iki xalqın tarixi şəxsiyyətləri, liderlərinin özünə məxsus yeri və çəkisi var. Prezident İlham Əliyevin Daşkəndə səfəri çərçivəsində Heydər Əliyev meydanı və Ulu Öndərin abidəsinin açılışı Azərbaycan və Özbək xalqları arasında səmimi münasibətlərin formalaşmasında ümumili liderin oynadığı mühüm rolun etirafı sayılmalıdır. Учитывая уроки истории, мы сегодня еще раз отдаем дань глубокого уважения поистине уникальной личности Гайдару Алиевичу Алиеву. Как миг и вечность неразрывно связаны между собой, так и Гайдар Алиева нельзя отделить от истории азербайджанского народа и его жизни. Гайдар Алиевич часто повторял бессмертные строки великого Самеда Вергуна. «Весь я твой». Навсегда в сыновье тебе дан Азербайджан, Азербайджан. Поэтому имя и образ Гайдара Алиева воспринимается во всем мире как символ всех добрых и благородных качеств, присущих азербайджанскому народу. Həqiqətən də, Prezident Mirzoyevin bir an və əbədiyyət öz aralarında ayrılmaz şəkildə bağlı olduğu kimi, Heydər Əliyev də Azərbaycan xalqının tarixindən və onun həyatından ayırmaq olmaz ibrətamiz ifadəsi, ümumili liderin fenomenliyinə, onun ən ağır, ən təhlükəli dövrdə öz xalqına olan sədaqətinə aydınlıq gətirir. Özbəkistan lideri Heydər Əliyevi əsl vətənpərvər adlandırdı. Çünki Ulu Öndərin əsas vəzifəsi işğal altında olan torpaqları azad etmək, Azərbaycanı Cənubi Qafqazın lider ölkəsinə çevirmək idi. Belə bir dahi şəxsə, qardaş Özbəkistanda göstərilən diqqət isə iki ölkə arasında səmimi dostluq hisslərinin açıq və real ifadəsi sayılmalıdır. Я очень благодарен моему дорогому брату Шавкату Мирамоновичу за инициативу, за создание такого прекрасного уголка в центре Ташкента, посвященного памяти Гейдара Алиева, моего отца. Площадь, улица, площадь, барельеф, прекрасный парк. Это истинное братское отношение к памяти великого лидера азербайджанского народа, ко всему азербайджанскому народу. Мы в Азербайджане это очень высоко ценим, очень благодарны и видим в этом истинно братское отношение наших узбекских братьев к
нашему великому лидеру, к нашей общей истории. Это также уважение всему азербайджанскому народу, которому Гейдар Алиев посвятил всю свою жизнь. Şübhəsiz, Daşkəndin mərkəzində ümumi liderin xatirəsinə həsr edilmiş Gülşənin yaradılması, ulu öndərin xatirəsinə dərin ehtiramın, bütün Azərbaycan xalqına isə əsl qardaşlıq münasibətinin ifadəsidir. Çünki Heydər Əliyevin dövlətçilik fəlsəfəsində dost və qardaş xalqlara sayğı və sevgi hər zaman prioritet səciyyə daşıyıb və bu xalqlar arasında özbək xalqının spesifik yeri var. Ulu Öndərin 1970-ci illərdə Şərəf Rəşidov, 1990-cı illərdə isə İslam Kərimovla olan dostluğu Azərbaycan və Özbəkistan xalqları arasında indiki münasibətlərin inkişafının təməl daşı sayılır. Özbək xalqının Heydər Əliyevə dərin ehtiramı həm də onun Azərbaycanın xilaskarına çevrilməsi ilə bağlıdır. Dahi rəhbərin 1993-cü il iyunun 15-də hakimiyyətə qayıdışı müstəqilliyin qorunmasına və erməni işğalı altına düşmüş torpaqların azad edilməsi uğrunda uzun və çətin mübarizənin başlanmasına gətirib çıxardı. Период, связанный с гражданской войной, именно Гейдар Алиев по воле народа остановил гражданскую войну в 93-м году и поставил нашу страну на путь развития. Укрепление государственности, реформы, развитие, все в Азербайджане связано с его именем. И мы горды тем, что мы продолжаем его дело. В своем политическом завещании, незадолго до его кончины, он, обращаясь к азербайджанскому народу, сказал, что то, что мне не удалось сделать, сделают мои последователи. Мы, его последователи, горды тем, что воплотили в жизнь все его заветы и в первую очередь восстановили историческую справедливость, восстановили территориальную целостность Азербайджана. Восстановив историческую справедливость, эту мечту успешно сплотил президент Азербайджана, уважаемый Ильхам Гайдарович Алиев. В эти годы, все эти годы, все эти годы Узбекистан твердо стоял на позиции территориальной целостности Азербайджана на основе международного права. Мы везде, во всех, где это могло быть, мы везде об этом говорили, и всегда мы это жестко и твердо поддерживали. Еще раз от имени узбекского народа и от себя лично поздравляю искренний братский азербайджанский народ с этой победой. Bəli, Ulu Öndərin vəsiyyətini qalibiyyətlə icra edən Prezident İlham Əliyev tək Azərbaycana deyil, bütün Türk dünyasının qəlbində ucaldı. Müasir dövrün liderinə çevrildi. Onun həyata keçirdiyi strategiya cəmi 44 gün ərzində düşmənin darmadağın edilməsi ilə nəticələndi və Azərbaycan 21-ci əsrin müharibəsi sayəsində 30 illik işğala son qoydu. Qardaş Özbək xalqının Azərbaycanı böyük qələbə münasibəti ilə təbrik etməsi və postmüharibə dövründə rəsmi Bakıya hər tərəfli dəstəyi isə Ulu Öndərin təməlini qoyduğu Azərbaycan-Özbəkistan dostluğunun yeni keyfiyyət mərhələsinə qalxdığını tam şəkildə sübut etdirir. Я хотел бы еще раз от имени всего азербайджанского народа выразить благодарность в первую очередь президенту Узбекистана, братскому узбекскому народу за такое отношение к памяти Гейдара Алиевича. Мы это в Азербайджане высоко ценим и никогда не забудем. И это еще один вклад в укрепление братских отношений между Узбекистаном и Азербайджаном. Яшасын, Узбекистан, Азербайджан, бирлиги, кардашлыгы. Siyasi şərhçilər Azərbaycan prezidentinin Özbəkistana səfərini təsadüfən tarixi səfər adlandırmırlar. Ölkələrimiz arasında bir çox sahələri əhatə edən 20-yə yaxın sənədin imzalanması, ən əsası əlaqələrin inkişaf dinamikasını uzun illər üçün müəyyən edən birgə bəyannamənin qəbulu səfərin strateji önəmini açıq şəkildə ortaya qoyur. Azərbaycan və Özbəkistan prezidentlərinin geniş tərkibdə keçirdikləri görüş və daha sonra birgə mətbuat konferansına verdikləri bəyanatlar Bakı-Daşkənd dialoqunun mahiyyətinə və gələcək hədəflərinə tam şəkildə aydınlıq gətirir. Prezidentlərin toxunduqları istiqamətləri tezis şəklində bu səpkidə qruplaşdıraq
Bunlar hansılardır? Siyasi, hərbi, iqtisadi, ticari, nəqliyyat, logistika, humanitar, mədəni, beynəlxalq, əməkdaşlıq. Post-müharibə mərhələsi üçün Azərbaycan və Özbəkistan arasında siyasi əlaqələrin yol xəritəsi dövlət səfəri çərçivəsində imzalanmış strateji tərəfdaşlığın və qarşılıqlı fəaliyyətin genişləndirilməsi haqqında siyasi bəyannamə sayıla bilər. Politika deklarasiya об углублении стратегического партнерства и наращивание взаимодействия носит очень глобальный характер. Это, по сути, дорожная карта нашей деятельности в будущем. Там отражены внешнеполитические приоритеты, там выражена взаимная поддержка территориальной целостности, независимости, суверенитету наших государств, а также по многим направлениям жизнедеятельности определены конкретные задачи и цели. И сегодня мы, проведя уже несколько часов вместе, еще больше конкретизировали те направления, по которым мы будем работать. Только что вы были свидетелями, солидный пакет документов. Среди них декларация по углублению стратегического партнерства и наращиванию всестороннего сотрудничества, которое открывает нам новый этап в двухсторонних отношениях. Мы также определили ключевые направления взаимодействия. Важнейшим приоритетом для нас является наращивание торговли и промышленной кооперации. В этом направлении мы наблюдаем существенные сдвиги. Президент Илхам Алиевин бирге мәтбуат конференсына токундугу харижи сиясет приоритетлери Azərbaycanın postkonflikt strategiyasının təməl prinsiplərini özündə ehtiva edir. Əvvəla, rəsmi Bakı vətən müharibəsində qazanılan tarixi zəfərin qlobal arenada legitimləşdirilməsi prosesində dost və tərəfdaş ölkələrlə koordinasiyalı fəaliyyətə çox ciddi önəm verir. Azərbaycan həqiqətlərinin BMT, Türk Dövlətləri Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı, MDB, Qoşulma Mərkatı, İqtisadi Əməkdaşlıq Təşkilatı, ATƏT və digərlərində ən ardıcıl müdafiəçilərindən biri də heç şübhəsiz ki, Özbəkistandır. Bu, həm də beynəlxalq təşkilatlar çərçivəsində birgə əlaqələri ehtiva edir. Əlbəttə, həmin dəstək 44 günlük müharibədə sarsıdıcı məğlubiyyətə uğrayan Ermənistanın beynəlxalq təşkilatlar çərçivəsində apardığı anti-Azərbaycan kampaniyasına da sərt zərbə olacaq. Ваши достижения призваны во всём мире. Мой брат, уважаемый Ильхам Гайдарович, продолжил дело своего великого отца Гейдара Алиева и восстановил историческую справедливость, вернув исконные земли азербайджанского народа. Сегодня под вашим руководством проводится большая созидательная работа. Эта земля на наших глазах вновь становится цветущим краем. Təbii, Azərbaycan dövləti öz gücü ilə 4 Lüksemburg ərazisi boyda torpaqlarını yenidən bərpa edəcək. Hazırda bölgədə həyata keçirilən quruculuq işləri insanımızın doğma yerlərinə qayıdışını sürətləndirir. Lakin düşmən hələ ki məğlubiyyətlə barışmayaraq yeni iddialar, yeni şərtlər irəli sürür və hərbi eskalasiyaya çalışır. Bəzi erməni havadarları isə prosesə gizli şəkildə dəstək fəal edir. Ona görə də rəsmi Bakı tərəfdaş dövlətlərlə hərbi sahədə əlaqələrini getdikcə daha da möhkəmləndirir. Özbəkistanla hərbi və hərbi texniki sahədə əməkdaşlıq üzrə imzalanmış saziş təbii ölkəmizdə ordu quruculuğu prosesinə mühüm töhfə olacaq. Türkiyə və Pakistanla həyata keçirilən birgə təlimlərin artıq Türk dövlətləri təşkilatı müstəvisində transferi isə dünyada artan təhdidlərə qarşı birgə müdafiə sisteminin yaradılmasına çox güclü təkan verəcək. Думаю, что в направлении военного сотрудничества, военно-технического сотрудничества, а также сотрудничества в сфере военного образования будут сделаны дополнительные шаги. И думаю, что эта сфера также будет укреплять наше взаимодействие, поскольку и в Узбекистане, и в Азербайджане существуют темы, которые необходимо обсуждать, существуют внешние вызовы, с которыми нашим странам и народам приходится сталкиваться. Поэтому думаю, что обмен опытом и практическое взаимодействие в этой сфере будет как никогда важно. Özbəkistanın Azərbaycanla post-müharibə dövrünün mühüm əməkdaşlıq istiqamətlərindən olan Qarabağın bərpası prosesində yaxın təmasları artıq praktik addımlarla təsdiqini tapır.
Prezident Mirzoyevin Füzuli şəhərində Azərbaycanın qələbəsinə hədiyyə kimi məktəb tikmək qərarı Bakı Daşkənd dostluq və qardaşlıq münasibətlərinin real təcəssümüdür. Мы очень высоко это ценим. Это первый такой подарок от кого бы то ни было. Мы пока восстанавливаем Карабах своими силами, и, конечно, вот братское отношение для нас очень ценно. Потому что как только закончилась Вторая Карабахская война, и мы встретились с Шавкат Мирамоновичем, он предложил такую инициативу, и это с благодарностью было принято. И с практической точки зрения эта школа будет также символом нашего братства, останется на века в памяти азербайджанского народа. Prezident İlham Əliyevin qardaş Özbəkistana dövlət səfərinin ən böyük bloku, şübhəsiz, iqtisadi, ticari və nəqliyyat logistika sahəsi üzrə əməkdaşlıq məsələləri oldu. Prezidentlərin geniş tərkibli görüşdə və birgə mətbuat konfransında iqtisadi sektorla bağlı açıqlamalara göstərdi ki, əlaqələrin dərinləşdirilməsi və yüksək göstəricilərin əldə edilməsi üçün böyük potensial olsa da, tərəflər hələ ki bu potensialdan yetərincə istifadə edə bilmir. Dövlət başçılarının iqtisadi aktivliyin artırılması məsələsini şəxsi nəzarətə götürmələri ilə bağlı orijinal təşəbbüsü mövcud çatışmazlıqlar və bürokratik əngəllərin aradan qaldırılmasına pozitiv təsir göstərməlidir. Уверен, что по каждому направлению экономическое взаимодействие, увеличение товарооборота, транспортно-логистическая сфера, энергетика, по каждому направлению будут хорошие результаты. Мы решили, два президента решили, что сами будем держать выполнение наших поручений под контролем. И регулярно нам будут докладывать соответствующие министерства о продвижении. Сегодня мы в очень доверительной форме открыто признали, что есть очень большие возможности, но, к сожалению, результатов мало. И вот эти результаты, они должны говорить о том, что вот исторический визит Ильхан Гайдаровича, он должен сам по себе дать новый импульс наших отношений. Я думаю, что я хочу сказать, что я полностью удовлетворен нашими сегодняшними переговорами, потому что вот я этого хотел, чтобы вот этот визит был историческим. Он на самом деле исторический в том плане, что он оставит большой след нашим таком огромном потенциале наших взаимоотношений, и это будет реальный результат. Bu yerdə bir mühüm məqama ayrıca toxunaraq qeyd edək ki, dövlət başçılarının görüşünə səslənən bəzi rəqəmlər gələcək əməkdaşlıq barədə nikbin düşünmək üçün çox ciddi əsaslar yaradır. Məsələn, qeyd olundu ki, ötən illər ərzində iki ölkə arasında əmtəyə dövriyyəsi 6 dəfə, birgə müəssisələrin sayı 4 dəfə artıb. Hacıqabulda avtomobillərin birgə istehsalı təşkil oldu. İpəkçilik sahəsində kooperasiya yaradılıb. 500 milyon dollardan çox investisiya və ticarət müqavirləri imzalanıb. Müqavirlər əsasən neft-qaz, neft-kimya sahələrini, energetika, əczaçılıq, tikinti materialları istehsalını, eləcə də şərabçılıq, yeyinti, toxuculuq məhsullarını və zərgərlik məlumatlarının istehsalını nəzərə tutan layihələrlə bağlıdır. Bundan başqa, ələt azad iqtisadi zonasının bazasında sonradan Avropa İttifaqı bazarlarına çıxmaqla bağlı layihələrin icrası üçün də böyük potensial və böyük imkanlar mövcuddur. Стратегический характер носит наше сотрудничество в сфере транспорта и коммуникации. Мы намерены и далее наращивать грузоперевозки, используя современную транспортную сеть Азербайджана, в том числе железную дорогу Баку-Тбилиси-Карс. Особенно это касается вопросов транзита, продовольственных и промышленных товаров. В то же время нынешние реалии требуют формирования альтернативных коридоров. Həmçinin digər vacib məqam, son dövrlər Mərkəzi Asiya ölkələrinin yükdaşmalar üçün alternativ dəhliz kimi nəzərdən keçirdikləri layihələrdən biri də Zəngəzur dəhlizidir. Hələ 2021-ci ilin noyabrında İstanbulda keçirilən Türk Dövlətləri Təşkilatının zirvə görüşündə vurğulanmışdı ki, Zəngəzur dəhlizi bütün Türk dünyasını birləşdirəcək və üzv ölkələrə iqtisadi dividendlər qazandıran 21-ci əsrin mega layihəsi olacaq. Əlbəttə, Özbəkistan kimi böyük resursları olan və həmin resursları qərb bazarlarına çıxarmağı hədəfləyən dövlətlərin Zəngəzur istiqamətinə yönəlməsi bu marşruta mane olmağa çalışan Ermənistanın səylərini heç endirəcək.
Lakin Cənubi Qafqaz və Mərkəzi Asiyanın iqtisadi inteqrasiya proqramında digər istiqamətlər də var və Bakı, eləcə də Daşkənd həmin istiqamətlər üzrə prinsipial irəliləyişə nail olmaqdan ötürü yaxın gələcəkdə bəzi təşəbbüsləri reallaşdırmağa çalışır. Məsələn, tərəflər layihələrin icrası üçün birgə investisiya fondu yaradacaq. Həmçinin kənd təsərrüfatında kooperasiyanı gücləndirəcək, paytaxtlar və iri şəhərlər arasında tərəfdaşlıq münasibətləri qurulacaq. Bu il Daşkənddə regionların birinci forumu və onların sənaye potensialı sərgisi keçiriləcək. Eləcə də Özbəkistan-Azərbaycan turizm yarmarkası təşkil olunacaq. Təbii, Prezidentin səfəri çərçivəsində keçirilən birgə biznes forumda qəbul edilən sənədlərin effektiv icrasına nail olmaq mütləqdir, əsas şərtdir. Çünki iki ölkə arasında ticarət və əmtəə dövriyyəsinin artırılması məhz tapşırıqların qısa müddətdə, eləcə də yüksək keyfiyyətlə yerinə yetirilməsindən birbaşa asılı olacaq. Выполнение этих задач приведет к тому, что отношения между нашими странами еще станут более прочными. Еще больше будет между нами сотрудничество и взаимная поддержка. Потому что сегодня регион Каспия, Центральной Азии, Южного Кавказа – регион, который нуждается в мире и стабильности. И основой этого, конечно, политическая воля лидеров, а также экономические предпосылки. Я думаю, что те договоренности, которые мы сегодня достигли по увеличению товарооборота, по инвестиционным проектам, по транспортно-логистическим направлениям, по проектам, связанным с углублением сотрудничества в сельском хозяйстве, все это будет создавать прекрасные возможности для наращивания и товарооборота, и еще большего сотрудничества между нашими странами и народами. Prezidentlərin görüşünün mühüm müzakirə istiqamətlərindən biri də mədəni sahədə əməkdaşlıq əlaqələrinin inkişafı oldu. Dövlət başçıları bu qənaətə gəldilər ki, humanitar məsələlərdə mütəmadi olaraq qarşılıqlı mədəniyyət və kino günləri keçirməyə, ali məktəblər, elmi müəssisələr, idman və gənclər təşkilatları arasında mübadilələri və əlaqələri genişləndirməyə böyük ehtiyac var. Özbəkistanda Azərbaycan muğamını, Azərbaycanda isə özbək musiqisini sevir və məmnuniyyətlə dinləyirlər. Azərbaycan və özbək estradası hər iki ölkədə çox populyardır. Hər iki ölkədə klassiklərin və müasir yazıçıların əsərləri müntəzəm olaraq nəşr edilir. Славная история взаимоотношений двух народов создана прочный фундамент для развития многогранного сотрудничества и в наши дни. Символично, что нынешний визит проходит ровно через 25 лет после первого официального визита в нашу страну общенационального лидера Азербайджана Гайдара Алиевича Алиева. Для меня стало большой честью сегодня вместе с нашим дорогим гостем, уважаемым президентом, открыть обновленную улицу имени Гайдара Алиева и установленным барельефом. Это наша дань памяти великому человеку, настоящему лидеру своего народа и близкому другу Узбекистана. Ümumiyyətlə, mədəni əməkdaşlıq sferasının Prezident İlham Əliyevin bu dəfəki səfər proqramında kifayət qədər yer alması, həm də Sovetlər Birliyi dönəmində mövcud olan əlaqələri yeni keyfiyyət mərhələsində daşımaq niyyətindən irəli gəlir. Dövlət başçılarının Kuksaroy iqamətgahında rəsmi ziyafət zamanı verdikləri bəyanatlar, eləcə də incisənət ustaları ilə səmimi söhbətləri Azərbaycan-Özbəkistan münasibətlərinin gələcəyi üçün mədəni inteqrasiyanın hansı çəkiyə sahib olacağını sübut edir. Təbii, Bakıda Özbəkistan, Daşkənddə isə Azərbaycan mədəniyyət günlərinin keçirilməsi bu prosesin startı üçün əlavə stimul rolunu oynayacaq.
поедем в Азербайджан. И культуру будут в Азербайджане, а потом будут в Узбекистане. И бугун Рашинда Ихонгей Дарашмай Келештики, мы договорились, что Мустаклик Куниге, День независимости, мы будем награждать наших и азербайджанских, и узбекских народными артистами Азербайджана и Узбекистана. Но первая кандидатура мы жюри решила на себя Хонге Азербайджанда хизмат көрген артисты. Kardeş Özbekistan'da olmağından çok memnunum. Kardeşim Şevket Miramonovic'le bugün bütün günü bir yerdeyiz ve bugün günün sonunda siz bizi sevindirdiniz. Yani öz sənətinizle, öz musiqinizle, Azerbaycan ve Özbek mahnılarının güzel ifasıyla bizi sevindirdiniz. Dinimiz de, dilimiz de, medeniyetimiz de birdir, köklerimiz de birdir ve bugün birlik hamımızın göz qarşısındadır ve bu birliği biz ebedi etmeliyiz. Sağ olun, size teşekkür ederim. Sizin her birinizi Azerbaycan'a davet ederim. Azerbaycan'da sizi kabul etmeye hazırız. Buna çok hoşbaxt olun. Hoş geldiniz. Prezident İlham Əliyevin Daşkənd, Ürgənc və Xivəyə səfərləri zamanı Özbək mədəniyyət inciləri ilə tanışlığı faktı da iki xalqın ortaq mədəniyyətə malik olduğunun faktoloji təsdiqi sayılmalıdır. Xivədə təşkil edilən qəbulda həm prezidentlər, həm də incəsənət nümayəndələri tərəfindən Azərbaycan və Özbək mədəniyyətinin yaxınlığına dair səslənən fikirlər bir daha təsdiqləyir ki, iki qardaş xalq arasında gələcək mədəni mübadilə üçün əsaslı və ən əsası tarixi zəmin var. O bizim Türk diyarımız, dili bilen dili bir demek, Özbek ile Azerbaycanlı bir cismi can hoş gelmişsiniz. Tabassum burada. Mana Ozodbek bosh madaniyatimizga, tariximizga, umuman mana shu maqomimizga, mo'g'amimizga shunday ehtirom bilan qarashimiz, bilasizlarmi, bu yillar o'tadi, baribir ko'p asrlar o'tadi, lekin kelajakda sizlarni o'zlaring mayli bu madaniyatga bevosita ishtirokchi farzandlaringiz, qo'shnilaringiz, inilaringiz, og'alaringiz, do'stlaringiz baribir har vaqt sizlar muloqotda kusizlar. Çünkü ben sizlerden minnettarım. Yine bir madde bana buradarım, bana kardeşim, İlham Geydarışımdan ben memnuniyet mi aitmakçım ki bugün yangi Özbekistan'da yangi madaniyatını görsatlarım. Bugün yeni Özbekistan'ı ben özüm için keşfettim. Keşfettim. Yeni Özbekistan kardeşimin simasında, sizin simanızda çiçeklenir. Ve yeni Özbekistan'ın hayatı uğurlu olsun, İnşallah. Hayırlı olsun. İnşallah. İnşallah hamımız birlikte Özbek ve Azerbaycan halkları bir yumruk gibi birlikte olacak. Beləliklə, Azərbaycan Prezidentinin Özbəkistana uğurla başa çatan dövlət səfəri nəticələrinə bir daha diqqət çəkək. Bir, bu səfər və səfər zamanı imzalanan sənədlər iki tərəfli münasibətlərin yüksək səviyyəsinin, eləcə də iki xalqın qardaşlıq və dostluğunun təzahürü oldu. İki, Özbəkistana dövlət səfəri yeni xarakterli əməkdaşlıq münasibətlərinin möhkəm təməlini qoydu. 3. Azərbaycanın 44 günlük müharibədə qazandığı qələbə münasibətilə təbrik edilməsi
post-müharibə dövrü üçün ölkəmizə davamlı dəstəyin veriləcəyini təsdiqlədi. 4. Özbəkistanın faktiki Azərbaycanın patronajlığı altında həyata keçirilən nəqliyyat layihələrinə qoşulacağı qərar alındı. 5. İki dost ölkə ticaret dövriyəsini mümkün şəkildə maksimuma çatdırmaq üçün bütün resursların işə salınacağına dair öhdəlik götürdü. Eləcə də 6. Siyasi, hərbi və beynəlxalq əməkdaşlığın bundan sonra da koordinativ şəkildə davam etdiriləcəyi qərar alındı və s. Bir sözlə, iyunun 21-i və 22-sində Azərbaycan və Özbəkistanın dostluq münasibətləri üzrə yeni tarix yazıldı və bu tarix nəinki Türk Birliyinin güclənməsi fonunda iki ölkənin əməkdaşlığını şərtləndirəcək, həmçinin işğaldan azad edilən ərazilərin bərpası və Ermənistanla yekun sülh sazişinin imzalanmasında Azərbaycana ən güclü dəstəyi bundan sonra da təmin edəcək. Bəli, Azərbaycan artıq Cənubi Qafqaz deyil, Xəzər Hövzəsi və Mərkəzi Asiya regionunda da ciddi oyunçudur və etibarlı tərəfdaş imicini sürətlə möhkəmləndirir. Prezident İlham Əliyevin pragmatik siyasət kursu Türk Dövlətləri Təşkilatının güclənməsinə təkan verməklə yanaşı, bu təşkilatı üzv ölkələrin beynəlxalq mövqelərinin dəstəklənməsində də konstruktiv rol oynayır. Rəsmi Bakının istinad etdiyi prioritetlər isə çox sadə və aydındır. Nədir bunlar? Sona qədər dost və tərəfdaş ölkələrlə birgəlik, əlaqələndirilmiş fəaliyyət nümayiş etdirmək, qarşılıqlı şəkildə maraqların təmininə nail olmaq, humanitar məsələlərdə həmrəylik, təhlükəsizlik sayəsində isə vahid mövqədən çıxış etmək istiqaməti. Ötən ilin iyununda imzalanmış Şuşa bəyannaməsi ilə münasibətləri müttəfiqlik səviyyəsinə qaldıran Azərbaycan və Türk arasında hazırda mövcud təmaslar bu kriteriyalara tam cavab verir, xüsusilə hərbi və təhlükəsizlik sayəsində. Ötən həftə başa çatan EFES 2022 hərbi təlimlərinin ardınca bu həftə Türkiyənin Konya şəhərində təşkil edilən Anadolu Qartalı 2022 beynəlxalq taktiki uçuş təlimlərində Azərbaycan hərbi hava qüvvələrinin iştirakı iki qardaş ölkənin regional təhlükəsizlik məsələsində birgə fəaliyyəti təmin edə bildiklərini əyani şəkildə ortaya qoyur. Şuşa bəyannaməsi tək hərbi komponentlərdən ibarət deyil. Azərbaycan və Türkiyə sevincli günlərdə də, kədərli anlarda da daim bir yerdə olmağı bacardıqlarını sübut edir. Və tarix sanki iki qardaş xalqı mütəmadi şəkildə bu məsələlərdə sınağa çəkir. Rize Artvin havalimanının açılışı və Texnofest festivalında iki ölkə lideri yan-yana dayanaraq dünyaya Türkün gücünü nümayiş etdirdiyi kimi, yola salmaqda olduğumuz həftə Türkiyənin Muğla bölgəsində baş verən meşə yanğınlarının söndürülməsi zamanı da qardaş xalqlar yenə bir yerdə olduqlarını ortaya qoydular. Belə ki, yanğının söndürülməsi prosesində iştirak etmək üçün Prezident İlham Əliyevin birbaşa tapşırığına uyğun olaraq Azərbaycan Fövqəladə Hallar Nazirliyinə məxsus amfibiya tipli təyyarə 10 nəfərlik heyətlə Muğla bölgəsinin Dalaman havalimanına yola düşdü. İyunun 21-dən Muğla əyalətinin Marmaris rayonunda başlanan meşə yanğınlarında insan faktoru, başqa sözlə desək, təxribat əməlinin olduğu istisna edilməsə də inanırıq ki, Türkiyə dövləti dost ölkələrin yaxın dəstəyi sayəsində bu faciənin də öhdəsindən
layıkınca gelecek. Türkiye'de son iller orta hesabla her yıl irili hırdalı 2600'den artık meşe yangını baş verir. Onların birçoğu hakkında geniş ictimaiyyətin məlumatı olmasa da, bəziləri miqyası, təhlükəsi və vurduğu zərərə görə təəssüf ki, nəinki ölkə, hətta beynəlxalq ictimaiyyətin diqqət mərkəzində olur. Ecazkar təbiəti ilə turizm cənnəti kimi şöhrət kazanan Marmaris bölgəsi ötən il olduğu kimi yenidən meşə yangınları ilə gündəmə gəldi. Lakin bu dəfə mürəkkəb relyef və hava şəraitinə baxmayaraq, Türkiyə yanğın söndürənləri böyük peşəkarlıq nümayiş etdirərək yanğını 72 saatdan da qısa bir müddət ərzində nəzarət altına ala bildilər. İlk müjdəli xəbəri isə ictimaiyyətə 3 gün ərzində 2 dəfə bölgəyə səfər edən Prezident Rəcəb Tayyip Erdoğan çatdırdı. Yapılan ilk müdahale ilə yanğının çox daha büyük boyutlara ulaşması engelləndi. Gerek karadan, gerek havadan bütün söndürme, soğutma çalışmalarımız devam etmektedir. Ümumiyyətlə, Türkiye birçok sahada olduğu kimi yangın söndürme işinde de zengin tecrübeye malikdir. Kardeş ülke bu sahadaki tecrübesini, malik olduğu texnika ve təchizatı daim inkişaf ettirir. Marmaris yangınının karşısının alınmasında istifadə edilen bu nəqliyyat vasitası, yangın ərazisində müşahidə aparan yüzlərlə drondan daxil olan video məlumatları toplayarak yangın söndürmə işlerini asanlaşdırır. Bu aracın özelliklerini anlatır mısınız? Evet, bu aracımız keşif gözetleme için tasarlanmış bir araç. Aynı anda 256 adet drona kadar kontrol edilebilmekte. Dronlarımız üzerinde termal kameralar mevcut. Termal kameralar sayesinde yangın bölgesinde gerekli bütün tespitleri yapabilmekteyiz. Türkiye yangın söndürmede istifade edilen vasitelerde en yeni imkanlara maliktir ve bu imkanlar getdikçe inkişaf ettirilir. Bu amfibiya tank yangın söndürmede hem quruda hem suda hareket edebilir. Yakın zamanlarda Türkiye'de belə tankların istehsalına başlanacak. Tankımız zırhlı olduğu için palet ile yangının sıfır noktasına girip yanmadan yangına müdahale edebiliyor. Bıçağımız ile kendi yolumuzu açıp yangının sıfır noktasına arazinin durumuna göre girebiliyoruz. Toma monitörümüz sayesinde bir dakikada 3500 litre suyu 120 metre uzaklığa atabiliyoruz. Paletli olduğu için yanmadan yangın içinde kendimizi soğutarak ilerleyip yangına müdahale ve kontrol altına alma çalışmasında Türkiye'de alan araç tek aracımız, paletli yangın söndürme aracımız budur. Türkiye'nin yangınla mübarizədə malik olduğu geniş imkanlara bakmayarak Azerbaycan yangının elə ilk saatlerinde kardeş ölkənin yanında olduğunu bir daha nümayiş etdirdi. Prezident İlham Əliyevin tapşırığı ilə yangın ərazisinə amfibiya təyyarəsinin göndərilməsi Türkiyədə böyük rəğbətlə qarşılandı. İşləmək həddindən çox çətin idi, çünki yüksək dağlıq ərazidə və həmçinin yangın ərazisində eyni zamanda 20 və daha çox uçuş aparatlarının işləməsi çətinlik yaradırdı. Buna baxmayaraq bizim təyyarəmiz bütün ən müasir avadanlıqla təmin olunduğu üçün, yəni bütün bu mübarizədə, bütün bu uçuşlarda normal uçuş həyata keçirə bildik. Bu da bizim uçuş heyətinin peşəkarlığıdır. Tabii öncelikle dost ve kardeş Azerbaycan'ımıza, tek millet, iki devlet, yeri geldiğinde tek millet, tek devlet olan kardeşlerimize çok teşekkür ediyoruz. Bu hadiseler yaşandığında gerek Cenab-ı Prezidentimiz İlham Aliyev Bey başta olmak üzere hakikaten ülkemizin yaşadığı bu acıyı paylaşmak adına çok ciddi bir samimi davranış ortaya koydular ve bize bir tanker uçağı sağ olsunlar yangınlarda kullanmak üzere kendi teklifleri olarak bizlere gönderdiler. O uçağı da halen kullanıyoruz. Bunda öncelikle böyle bir kardeşlikten kaynaklı paylaşım nedeniyle Sayın Cumhurbaşkanı İlham Aliyev Bey olmak üzere
tüm Azerbaycan halkına şükranlarımı sunuyorum. Türkiyədə meşe yangınlarının söndürülməsi yaşıl vətənin qorunması kimi ali vəzifə olaraq qəbul edilir. Qardaş ölkə Marmaris yangınının qısa müddət ərzində söndürülməsi ilə növbəti dəfə çətin sınaqdan alnı açıq çıxdı. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Marmaris, xüsusi olaraq həftə proqramı üçün. Davam edirik. Postmüharibə reallıqları Avropa üstünlük təşkil etməklə dünyanın bütün regionları üçün Azərbaycanla yeni, daha möhkəm və daha səmimi münasibətlərin yaradılmasının əsas parametri kimi qəbul olunur. Ötən həftə Bakıda baş tutan 9-cu Qlobal Bakı forumunda iştirak edən və foruma onlayn qoşulan, məktub göndərən dünya liderlərinin təəssüratlarından da açıq görünür ki, Azərbaycanla əməkdaşlıq istəyi sadəcə diplomatik etiket normativi yaxud formal protokol elementi deyil. Beynəlxalq güclər neçə illik təcrübələrinə dayanaraq rəsmi Bakının olduqca məhsuldar siyasət xətti tutduğunu görərək yaxın əməkdaşlıq təşəbbüsləri ilə çıxış edir. Həftə içi ölkəmizə səfər edən dövlət rəsmilərinin Prezident İlham Əliyevlə görüşdə səsləndirdikləri fikirlər dediklərimizin tam mənada təsdiqi sayıla bilər. Beləliklə, Prezident İlham Əliyev BP qrupunun baş icraçı direktoru Bernard Lunini qəbul etdi. Görüşdə BP şirkətinin Sokarla uzun illər uğurlu əməkdaşlıq həyata keçirdiyi vurğulandı. BP-nin Azərbaycanda yaşıl enerji növlərinin keçidlə bağlı verdiyi töhfə qeyd edildi. Şirkət tərəfindən Cəbrayılda inşa ediləcək 240 megavatlıq günəş elektrik stansiyasının əhəmiyyətinə toxunuldu. Bununla bağlı iyunun 4-də Şuşada imzalanmış sənədin önəmi xüsusu vurğulandı. Göründüyü kimi, Azərbaycanın BP münasibətləri uzun tarixə dayanır və şirkət ölkəmizin enerji sektorundakı fəaliyyət dairəsini genişləndirir. İşğaldan azad edilən ərazilərdə bərpa olunan enerji mənbələrinə investisiya yatırımı təşəbbüsü isə şübhəsiz BP tərəfindən Qarabağda gedən quruculuq prosesinə əhəmiyyətli töhfə olacaq. Həmçinin Rumuniyanın energetika naziri Virgil Daniel Popescu, kənd təsərrüfatı və kənd yerlərinin inkişafı naziri Adrian Ionuț Chesnoiu və Rumuniya prezidentinin strateji layihələr üzrə xüsusi nümayəndəsi Ana Birchel da prezident İlham Əliyevin qəbulunda oldular. Görüşdə iki ölkə arasında bir çox sahələr, xüsusilə enerji, kənd təsərrüfatı sferalarında hərtərəfli əməkdaşlıq, enerji təchizatı, ərzaq təhlükəsizliyi, kənd təsərrüfatında yeni texnologiyaların və elektron sistemlərin tətbiqi ilə bağlı təcrübə mübadiləsinə dair məsələlər müzakirə olundu. Bu yerdə qısa məlumat verək ki, Rumuniya Azərbaycanın nəqliyyat və enerji layihələrində iştirakda maraqlıdır və ölkəmizi Cənubi Qafqazın lider dövləti kimi tanıyır. İyunun 23-də Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da Bakıya səfər etdi. Diplomatı qəbul edən Prezident İlham Əliyev bildirdi ki, siyasi münasibətlər, ali səviyyədə mövcud olan daimi diyaloq, eləcə də ticari iqtisad əlaqələr, nəqliyyat və energetika, belə humanitar sahələrdə əməkdaşlığın inkişafı həqiqətən də məmnunluq doğurur. В начале года дали хороший старт нашим отношениям, новому этапу наших отношений. Задали такой позитивный тон, динамику. И, конечно же, подписание в Москве декларации о союзническом взаимодействии считаю, что основополагающий документ для будущего развития наших отношений, который является прекрасным итогом многолетнего очень эффективного сотрудничества. И в рамках имплементации положений декларации уже немало сделано. И уверен, что в рамках вашего визита будут предприняты новые шаги в этом направлении. Примечательно, что в год 30-летия установления дипломатических отношений мы как бы подвели итог всему, что было сделано, и определили дальнейшие направления развития дружеских, добрососедских отношений. Bu yerdə Rusiya-Azərbaycan münasibətlərinə bir qədər geniş toxunaq və bildirək ki, müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamə Bakı-Moskva iki tərəfli münasibətləri üçün olduqca mühüm addımdır və bu sənəd gələcək əlaqələrin inkişaf yollarını müəyyən edəcək. Verilən məlumatlara görə 11-ci Rusiya-Azərbaycan regionlararası forumunun bu il məhz Bakıda keçirilməsi gözlənilir. Qeyd edək ki, ötən il ölkələrimiz arasında əmtəə dövriyyəsi rekord səviyyəyə təqribən 3,5 milyard dollara çatıb. İki ölkə arasında indiyədək 150-dən çox beynəlxalq hüquqi akt bağlanıb. 70-dən çox subyekt Azərbaycanla əməkdaşlıqda iştirak edir. Onlardan 18-i ticari iqtisadi, elmi-texniki və mədəni əməkdaşlıq haqqında sazişlər bağlayıb.
Elbette Azerbaycan-Rusya temaslarının en strateji ve hessas istiqameti Cənubi Qafqaz regionunda sabitliyin təminidir. 44 günlük müharibədən sonra yaranmış Azerbaycan, Rusya ve Ermənistan başnazirlerinin muavinlerden ibarət işçi grupunun fəaliyyətinin intensivləşdirilməsi bugün aktual məsələ kimi qarşıda dayanır. Что также будут практические шаги в деле имплементации декларации ноября 2020 года именно в контексте открытия коммуникаций и обеспечения беспрепятственного доступа для азербайджанских грузов и граждан для сообщения с Нахчеванской автономной республикой, что является юридическим обязательством армянской стороны, но, к сожалению, по прошествии более полутора лет после окончания Второй Карабахской войны этот пункт декларации до сих пор не выполнен. В целом, в рамках нашей концепции нормализации ситуации, думаю, что можно будет найти очень практические шаги. Onu da xüsusi olarak qeyd edək ki, kommunikasiyaların açılmasında Bakı qədər Moskvada maraqlıdır. Rusiyanın vasitəçiliyi ilə imzalanmış 3 bəyanatda əksini tapan maddələr Azərbaycan və Ermənistan arasında post-müharibə reallıqlarının irəli gələrək bir neçə istiqamət üzrə pozitiv nəticələrin əldə edilməsini nəzərə tutur ki, onların sırasında sərhədlərin delimitasiyası, kommunikasiyaların bərpası və yekun sülh sazişinin imzalanması əsas yerdədir. Lakin İrəvanın qeyri-ardıcıl mövqeyi, götürdüyü öhdəliklərdən fərqli şəkildə yayınmağa çalışması regionda geniş miqyaslı əməkdaşlığa ciddi manilər yaradır. Bu məsələdə şübhəsiz Rusiyanın qarşı tərəfə müəyyən təsirləri qaçılmazdır. Мы готовы всячески содействовать реализации трёх документов, которые тремя лидерами были подписаны в ноябре 2020 года, в январе и в ноябре 2021. Трехсторонняя рабочая группа по разблокированию коммуникаций, по нашей оценке, делает определенный прогресс. Те вопросы, которые предстоит согласовать, мы обсуждаем с армянской стороной. И мне кажется, у нас вырисовывается общее понимание, как решить задачу с организацией автомобильного передвижения максимально комфортным способом, чтобы не создавать никакие искусственные препоны. Ermənistanın artıq razılaşdırılmış sayılan bəndlər ətrafında spekulativ gedişlərə əl ata bilməsi, həm də Rusiya və Qərb arasında hazırda davam edən konfrontasiya nəticəsində mümkün olur. Məğlub ölkənin Qarabağın statusu məsələsini gündəmdə saxlamaq cəhdi, status mövzusunda fərqli baxış bucaqları ortaya qoymaq niyyəti Azərbaycanın irəli sürdüyü 5 prinsipdən ibarət sülh təklifini hardasa ignor etmək məqsədi daşıyır. Sergey Lavrovun ötən həftələrdə Fərrux Yüksəliyi barədə dediklərini yanlış tərzdə tirajlayan Ermənistan hakimiyyəti və mediası bütün anlaşmaları şantaj etməyə çalışdı. İş hətta Moskvada keçirilməsi nəzərə tutulan Sərhəd Delimitasiyası Komissiyasının ikinci iclasının işinə Rusiyadan müdaxilə etmək xahişinə qədər gedib çıxdı. Görünən odur ki, İrəvan Şimal dövlətinin Qərblə qarşı durmasından faydalanaraq regional sülhü təhdid altında qoymaqda maraqlıdır. Ancaq Lavrovun səfər öncəsi məlum olan bəzi detallar hayların planlarına əsaslı şəkildə zərbə vuracaq. Necə? Bunu sujetdən biləcəyik. Azərbaycan Rusiyanın Cənubi Qafqaz və Xəzər regionunda mühüm tərəfdaşı və müttəfiqidir. Ölkələrimiz arasında münasibətlər, dostluq və mehriban qonşuluq ənənələri ruhunda inkişaf edir. Bu tezislər Sergey Lavrovun Bakıya səfəri ərəfəsində Rusiya Xarici İşlər Nazirliyinin yaydığı məlumatda yer alır. Təbii, rəsmi Bakı Şimal dövləti ilə anlaşmaların məğlub Ermənistanın 10 noyabr təslim aktında götürdüyü öhdəlikləri yerinə yetirməsi istiqamətində daha tez nəticə verməsini istəyir. Lakin hayların ənənəvi öhdəliklərə xəyanət практикасы, hadisələrin axarını tamamilə başqa səmtə yönəldə bilər. Вы знаете нашу позицию, которая направлена на установление долгосрочного мира в регионе. И уверен, что те усилия, которые мы предпринимаем, будут также позитивно восприняты и армянской стороной. И будет положен конец многолетнему противостоянию. Наше предложение по началу работы над мирным договором пока что остается без ответа. Ну, мы пока еще надеемся, что это предложение будет позитивно воспринято.
Azərbaycanın sülh təklifi İrəvanda qəbul olunur, lakin fərqli anlamda. Nikol Paşinyanın məişət dilində ifadə etsək, bəzi lazımsız nalamıxa vurmaları konkret bəndlərin diplomatik çözüm imkanlarını aradan qaldırır. Dalqapı siyasətinə sanki adət etmiş Ermənistan hakimiyyətinin nümayəndələri real gündəliyə konstruktiv vizyonla girməyə çalışsalar da, məhz qapı arxasında, daha doğrusu siyasi dəhlizlərdə əsl simalarını və məkirli istəklərini ortaya qoyurlar. Bu tendensiya daha çox Rusiya tərəfi ilə təmaslarda özünü göstərir. Lavrovun konkret fakta deyil, eşitdiklərinə istinad edərək məlumat açıqlaması, hayların sürüşkən obrazının artıq Kremldə də bəzi narahatlıqlara səbəb olduğundan xəbər verir. Мы услышали, кстати, готовность армянской стороны, премьер-министра Пашиняна, вести переговоры на эту тему. Здесь тоже мы готовы оказать содействие при согласии Азербайджана и Армении. И, конечно, другие международные форумы, где Азербайджан и Россия присутствуют, это и ООН, и ОБСЕ, Каспийская пятерка. Все эти площадки, они позволяют развивать наше взаимодействие уже на внешнем контуре. Əlbəttə, Rusiya Ukrayna böhranı ucbatından bir qədər uzaqlaşdığı Cənubi Qafqaz platformasına güclü və effektiv qayıdışa nail olmaq üçün Xəzər beşliyi formatından da yararlanmaq niyyətindədir. Ancaq burada müəyyən edici faktor bu qayıdışın praktik nəticələrlə tamamlanmasıdır. Ermənistan hələ ki pusku taktikasını yeridərək təxribatçı planlarını Rusiya və Qərbin loyal davranışı üzərindən həyata keçirməyə çalışır. Sərhəd delimitasiyası komissiyasının işinə müdaxilə etmək xahişi Rusiya sülh məramlarının növbəti 5 il müddət Qarabağda qalması çağırışı, Qarabağın taliyi ətrafında timsah gözyaşları axıtmaq ssenarisi İrəvanın sülh prinsiplərini boykot etmək yolu ilə getdiyinə şübhə yeri qoymur. Bunları ağla gətirəsi bir tərəf varsa, böyük ehtimalla elə Rusiyadır. Və nəzərə almaq lazımdır ki, indiki vəziyyətdə Rusiya olduqca maraqlıdır yolların açılmasına. Ona görə ki, Ukraynadan, Belarusiyadan, Baltikadan bunların həm dəmir, həm quru yolları bağlıdır. Belə olan halda onlar maraqlıdır ki, Azərbaycan vasitəsilə İrana və sonra Körfəzə çıxmaq, Azərbaycan vasitəsilə Ermənistana, sonra isə Türkiyəyə çıxmaq. Абсолютно так, в таком руинизированном состоянии последние почти 30 лет находилась территория Bu reportaj Qarabağdan hazırlanıb. Rus jurnalisti tərəfindən və Rusiya bir telekanalında Vesti Nedeli proqramında yayımlanıb. Reportajın mahiyyəti Azərbaycanın işğaldan azad etdiyi ərazilərə həyatı qaytardığını, Füzuli, Şuşa və digər yerlərdə artıq sosial infrastruktur obyektlərin fəaliyyətə başladığını beynəlxalq ictimaiyyətə çatdırmaqdan ibarətdir. Lakin Rusiyadakı erməni diasporun rəhbəri Ara Abramyan Kremlə Rusiya bir kanalından şikayət məktubu göndərib və bu cür reportajlar hazırlamaqdan çəkinməyi tələb edib. Rusiya telekanallarında erməni təəssübkeşliyi məzmununda verilişlərin daha çox üstünlük təşkil etdiyi faktdır. Amma göründüyü kimi, hayların regionla bağlı bir reportaja belə təamül etməmələri onların şimal dövlətindən tam asılı vəziyyətdə qaldığını bir daha təsdiq edir. Bu həftə Ermənistan prezidenti Vaqın Xaçaturyan müxalifətin Qarabağ Azərbaycanın tərkibində ola bilməz tələbinə maraqlı bir cavab verdi. Biz siyasəti diplomatiyadan, populizmi ictimai bəyanatlardan fərqləndirməyi bacarmalıyıq. Biz realist olmalıyıq. Siz bunu bəyan edəndə manevr hüququnuzu itirirsiniz, deyən Xaçaturyan. Dolayısı onu da etiraf edir ki, konkret mövqeyinin ifadə edilməməsi ermənilərə manevr imkanı saxlamaq üçün lazımdır. Atalar demişkən, axsaq atın kör nalbəndi olar. Görünür, Xaçaturyanın siyasi dilitantlığı onun Paşinyandan da aşağı düşüncə tərzinə sahib olması ilə bağlıdır. Ermənilərin əvəzinə tam düşünənlər isə Azərbaycanın gücünü yaxşı dərk edirlər. Malik Həsənov, Ramil Qoca, Lalə Məmmədova, Həftə. Sergey Lavrovun Bakıya səfərindən daha bir neçə vacib məqam. 1. Erməni tərəfinin Rusiya bir kanalında Qarabağda gedən quruculuq prosesinə həsr edilən süjetə absurd etirazı Rusiyadakı erməni təbliğat maşınlarının total şəkildə ölkəmizə qarşı hücuma keçəcəyindən xəbər verir. Bu baxımdan Azərbaycan və Rusiya Xarici İşlər Nazirləri arasında beynəlxalq informasiya təhlükəsizliyinin təmin edilməsi sayəsində əməkdaşlıq haqqında sazişin imzalanması informasiya və kommunikasiya texnologiyalarından istifadə edilməklə separatizmə, ekstremizmə qarşı mübarizə, insanların təhlükəsizliyinin təmin edilməsi sayəsində effektiv təmaslar üçün heç şübhəsiz ki, mühüm zəmin yaradacaq.
İnformasiya təhlükəsizliyi hazırda dünyada əsas problemlərdən birinə çevrilir. İmzalanan sazişdə iki ölkənin qanunvericiliyinə uyğun olaraq tam aydın göstərilib, hansı halda hansı addımlar təhlükə sayıla bilər. Və biz bu halların qarşısını almaq üçün nə etməliyik? Kiber sahə bütün dünyada istənilən fəaliyyət sahəsini əhatə edir. Bu baxımdan kiber təhlükəsizlik çox vacibdir. Bugün imzalanan saziş kiber sahədə yaranan problemləri əhatə edir. Daha doğrusu, kiber sahənin hərbi məqsədlə istifadəsinin qarşısını alacaq. Biz bu məsələni çoxdan BMT-də müzakirəyə çıxartmışıq. Hətta bu məsələ ilə bağlı xüsusi qrup da yaradılıb. 2. Lavrov Bakıda açıq mətnlə Minsk qrupunun fəaliyyətinin öz qüvvəsini itirdiyini bildirdi və erməni tərəfinin qrupu sülh prosesinə qoşma cəhətlərinin iflasa uğradığını təsdiqlədi. 3. Rusiyalı diplomat Azərbaycanla BMT, ATƏT və digər təşkilatlar çərçivəsində qarşılıqlı hörmətə əsaslanan əlaqələr qurmaqda maraqlı olduqlarını dedi və gələn həftə Aşqabadda keçiriləcək sammitdə Xəzərin statusu məsələsində Bakı-Moskva anlaşmasının öz təsdiqini tapacağını vurğuladı. Daha bir vacib nüans. Sergey Lavrov Rusiyanın Qarabağın bərpası prosesində iştirakı hazır olduğunu da bəyan etdi. Bu detalı informasiya təhlükəsizliyi ilə bağlı imzalanan sazişlə birləşdirsək belə bir mənzərə yaranır. Ermənistan Rusiya kanallarından birinin Qarabağdan hazırladığı reportajı bu qədər dözümsüzlük nümayiş etdirdiyi halda Rusiya şirkətlərinin İrəvanı deyil, məhz işğaldan azad edilən ərazilərdə gedən quruculuq işlərində iştirakını görəsən necə qarşılayacaq? Hər halda yaşayarıq, görərik. Bununla belə Azərbaycan heç kəsdən kömək gözləmədən bərpa işlərini sürətlə davam etdirir və istər xaricdən gələn qonaqlar, istərsə də yerli media orqanları, QHT-lər, gənclər təşkilatlarının Qarabağa səfər edən təmsilçiləri həmin işlərin canlı şahidinə çevrilirlər. Yola salmaqda olduğumuz həftə siyasi partiya nümayəndələri, tanınmış politoloq və siyasi şərhçilər, habelə media nümayəndələrinin Zəngilan rayonuna səfəri də məhz bu qəbildəndir. Prezident administrasiyasının təşkilatçılığı ilə reallaşan səfər zamanı 40 siyasi partiyanın 46 nümayəndəsi Ağalı kəndində görülən işlərlə daha yaxından tanış olmaq, mina təmizləmə işlərinin gedişi barədə operativ məlumat əldə etmə imkanı qazandı. İştirakçılar Zəngilanda Həkəri çayına balıq buraxılmasında da iştirak etdilər. Qeyd edək ki, bu partiya təmsilçilərinin Qarabağa sayca 4-cü səfəridir. Ölkə başçısının davamlı olaraq qələbədən həmən sonra işğaldan azad olmuş bu torpaqlara etdiyi sonsuz səfərləri göz qarşısına gətirsinlər. Cənab Prezident bu yolları gələrkən daha hazırlıqsız, daha pis, heç bir asfalt örtüyü olmayan, müharibədən çıxmış, dağıdılmış yollarına bu səfərləri edib. Biz bugün deməli sizlərlə birlikdə bizim üçün yaradılmış mümkün mümbit şəraitdə sizlərlə birlikdə səfərdəyik. İşğaldan azad olunan ərazilərə siyasi partiyaların bu şəkildə demək ki, səfərinin təşkil olunması çox gözəldir. Müxalifət də bax bunları görməlidir. Çünki müxalifət partiyaları da siyasi partiyalar, parlamentə təmsil olunan müxalifət partiyaları həm də cəmiyyətə mesaj ötürür, həm də dünya ictimaiyyətinə mesaj ötürənlərdir və onlar bunu gözləri ilə gördükdə təbii ki, daha başqa əhval-ruhiyyə yaranır. Onunla paralel olaraq da biz burada
hansı quruculuq işlərinin getdiyi və Azərbaycan dövlətinin işğaldan azad olmuş ərazilərimizə necə münasibət göstərdiyini öz gözlərimizlə görürük. Dördüncü dəfədir bu ərazilərə gəlirik. Təbii ki, bu müsbət haldır. Həm bunun mənəvi tərəfi var. Çünki biz bir daha dünyaya da daxilə də göstəririk ki, dövlətçilik, ərazi bütövlüyü, Qarabağ məsələsində iqtidar müxalifət anlayışı yoxdur. Burada hər kəs eyni düşünür. Dövlət maraqları, xalqın maraqları tələb eləyəndə siyasi partiyalar bir yerdədirlər və birlik nümayiş etdirirlər. Bugün də bir yerdə gəldik, köçkünlərimiz üçün yaradılmış şəraiti gördük, qürurlandıq və bütün dünyaya çalışdıq, bəyan eləyək. Hakimiyyət, müxalifət birliyinin özəlliklə torpaq məsələlərində, münaqişə məsələlərində, xarici təhdid məsələsində, savaş dönəmində də ki, xatırlayırsınız ki, bütün siyasi partiyalar və müxalifət təşkilatları hər biri ordunun və Ali Baş Komandanın yanındaydı bir mənalı şəkildə. Biz hər bir zaman göstərməliyik ki, bizim torpaqlarımızla bağlı hər hansı bir məsələdə fikir ayrılığımız ola bilməz. Çox təəssüf ki, erməni vandallar ancaq dağıtmaq işi ilə məşğul olurlar. Bilmirəm, ətrafa siz yol boyunca baxdınız yoxsa yox. Bir dənə tikinti yoxdur, bir dənə nə isə yaratmayıblar, qurmayıblar, yalnız və yalnız dağıdıblar. Bir də həmin burada elə bizə məlumat verilən kimi minaları bastırıblar. Digər mövzuya keçid olaq, yola salmaqda olduğumuz həftə Strasburqda Avropa Şurası Parlament Assambleyasının yay sesiyası öz işinə başladı. Azərbaycan nümayəndə heyətinin üzvləri də sesiyada iştirak etdi və müxtəlif mövzulara dair mövqələrini ortaya qoydular. Tədbir çərçivəsində Avropada demokratik təhlükəsizliyi müdafiə etmək adlı debat, Serbiyada keçirilmiş prezident və erkən parlament seçkilərinin müşahidəsinin nəticələri, həmçinin müxtəlifliyin və inklüzivliyin təşviq edilməsində siyasi partiyaların rolu, eləcə də Avropada antisemitizmin qarşısının alınması və onunla mübarizə, təhlükəsizlik üçün yeni çağırışlarda Avropa Şurasının rolu, onlayn kommunikasiyanın tənzimlənməsi, media, informasiya azadlığına və insan ləyaqətinə təhlükə kimi mövzularda iclaslar təşkil olundu. Əlbəttə, təhlükəsizlik məsələsinin son bir neçə ay ərzində fərqli platformalarda, o cümlədən 9-cu Qlobal Bakı forumunda diqqət mərkəzinə gətirilməsi heç də təsadüfi deyil. Çünki bugün tək Avropada yox, ümumiyyətlə dünyadakı qeyri-sabitliyin yaratdığı təhdidlər proseslərə çevik və obyektiv müdaxiləni zərurətə çevirir. Bir ölkənin digər ölkəyə qarşı ərazi iddiaları, bir ölkənin digərin ərazilərini işğal etməsi, xalqı qarşı etnik təmizləmə siyasəti, əsas insan hüquqlarının pozulması Avropa Şurası üçün də qəbul edilməz stereotiplərdir. Ona görə də Azərbaycan bu məsələdə prinsipial mövqə sərgiləyir və ümid edir ki, 44 günlük müharibədə məğlubətə uğrayan işğalçı Ermənistan postmüharibə reallıqlarını qəbul edərək yeni dövrün şərtlərinə adekvat adımlar atacaq. Daha ətraflı növbəti sujetdə. Avropa Şurası Parlament Assambleyasının yay sesiyasının gündəliyi yaz sesiyasından fərqli olaraq tamamilə Rusiya-Ukrayna müharibəsindən ibarət deyildi. Avropa məkanının üz-üzə qaldığı təhdidlər, onlardan ən aktuali antisemitizmə qarşı mübarizə gərgin müzakirələrə səbəb oldu. Azərbaycan nümayəndə heyəti üzvləri mövzu ilə bağlı təkliflərlə çıxış etdilər. Millət vəkili Sevinç Fətəliyeva son dövrlər Avropada islamofobiyanın geniş vüsət aldığını, antisemitizmlə bərabər güclənməkdə olan anti-islam meyillərin də müzakirəyə çıxarılmasının zərurliyini vurguladı. Konfessiyalar arası harmoniyanın ən effektiv yolu dialoqdan keçir. Parlament Assambleyası üzvlərinə bu istiqamətdə Azərbaycanın üzərinə götürdüyü humanist missiya haqqında ətraflı məlumat verildi. Bakı prosesi, Qlobal Bakı forumu və ölkəmizin ev sahibliyi etdiyi multikultural dəyərlərin təbliğinə xidmət edən digər platformalardan danışıldı. Ölkəmizdə bütün dini inanclara məxsus insanların dövlət tərəfindən bərabər qayğı ilə əhatə edildiyi, dağ yəhudilərinin kompakt şəkildə yaşadığı qırmızı qəsəbənin bütün dünyaya tolerantlıq nümunəsi kimi göstərilə biləcəyi vurğulandı. Azərbaycan tolerantlığın, yanaşı mövcudluğun, dini etnik qrupların birgə harmoniyada yaşamasının simvolu hesab edilə bilər. Mən Azərbaycana səfərimi tez-tez xatırlayıram. Başımda kipa ilə şəhərin mərkəzində gəzirdim. Heç kim mənim hansı milliyyətdən, dindən olduğuma fikir vermirdi. Özümü bu qədər rahat hiss etdiyim başqa ölkə xatırlamıram. Əminəm ki, Azərbaycandakı tolerant mühit dünyanın bir çox ölkəsinə nümunə ola bilər. De leçons à nous donner.
Avropa Şurası Parlament Assambleyasının yay sessiyası həm də Avstriyalı parlamentari Azərbaycanla bağlı daim qərəzli mövqe nümayiş etdirən Stefan Şenakın ölkəmiz üzrə qurumun həm məruzəçi mandatının başa çatması ilə əlamətdar oldu. Ümid edək, növbəti həm məruzəçilər daha ədalətli mövqe sərgiləyəcəklər. Ermənistan nümayəndə heyətinin üzvləri bu sessiyada da əsassız ittihamlar səsləndirməyə cəhd göstərdilər. Amma açıq aydın hiss olunurdu ki, Avropalı parlamentarilləri qondarma iddialar, isterik ittihamlar yox, Azərbaycanın dialog təklifləri, bütün bölgənin və Cənubi Qafqazda iqtisadi maraqları olan tərəflərin mənafeyinə uyğun nəqliyyat kommunikasiya təklifləri maraqlandırır. Avropada yaxşı başa düşürlər ki, təhlükəsizliyin təmin edilməsi üçün qarşılıqlı ittihamlar yox, dialog və müzakirə zəruridir. Əgər biz təhlükəsiz Avropa istəyiriksə, beynəlxalq hüququn ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığı kimi prinsiplərini yeni həyat verməliyik. Biz Avropada münaqişə və müharibə üçün bəhanə kimi istifadə edilən hərbi və təcavüzkar separatizmlə mübarizəyə qarşı real mexanizm yaratmalıyıq. Son 30 il ərzində Azərbaycanın bir hissəsinin Ermənistan tərəfindən işğalı Avropa Şurası üçün əhəmiyyətsiz məsələ olub və Avropa Şurası bununla bağlı bir tədbir görmür. Bugün biz sülh haqqında danışırıq, siz müharibə haqqında danışırsınız. Biz regionun inkişafı haqqında danışırıq, siz keçmiş haqqında danışırıq. Biz sərhədləri müəyyən etmək istəyirik, siz danışıqlardan qaçırsınız. Biz delimitasiya, demarkasiya haqqında danışırıq. Siz isə stolun arxasında Azərbaycanlarla özlərinin içərisində cürət tapıb otura bilmirsiniz. Bunu yalnız biz yox, bunu Avropa Şurası da görür. Avropa Şurası Parlament Assambleyasının yay sessiyası, tali yüklü məsələlərin müzakirəsi, önəmli sənədlərin qəbul edilməsi ilə yadda qaldı. Azərbaycan nümayəndə heyəti bu müzakirələrdə səmərəli təkliflərlə çıxış etdi, operativ həll variantları təklif etdi. Amma ara sıra ermənistanlı deputatların əsassız iddialarına da cavab vermək lazım gəlirdi. Ermənilərin Avropa Şurası Parlament Assambleyasındakı bu ümitsiz çırpıntıları nə qədər davam edəcək söyləmək çətindir. Amma o dəqiqdir ki, onların bu bezdirici mövqeyi Avropa Şurası Parlament Assambleyasının üzvləri tərəfindən də ciddi narazılıqla qarşılanır və getdikcə daha az reaksiya doğurur. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Strasburgdan xüsusi olaraq həftə üçün. İkinci Qarabağ müharibəsi nəinki Ermənistanın hərbi gücü barədəki fantaziyaları, eləcə də bu ölkənin dırnaqarası demokratik imicini tamamilə darmadağın etdi. Hazır ki, Paşinyan hakimiyyətinin bəzi üzvlərinin korrupsiya qalmaqalları, eləcə də keçmiş məmurlara qarşı start götürən cinayət işləri dünyaya narıncı inqilab ölkəsi kimi təqdim edilən Ermənistanda hakimiyyət dəyişikliklərinin haylara çox ciddi fayda vermədiyi qənaətini formalaşdırır. Məğlub ölkə getdikcə uçuruma yuvarlanır. Bir sentə belə möhtac dərəcəsinə çatır. Paşinyan iqtidarının nazirliklər və digər dövlət strukturlarında islahatların aparılması məqsədi ilə Dünya Bankından 22,6 milyon avro kredit götürmək siyasəti İrəvanın xarici yardımlardan asılı vəziyyətə düşdüyünü göstərir. Bundan başqa, Birləşmiş Ştatların Ermənistana 120 milyon dollar məbləğində qrant ayırması ilə bağlı imzalanmış sənəd də çox ciddi tənqidlərə məruz qalır. Məbləğin 68,5 milyonu demokratiyanın inkişafı, 51,5 milyonu isə iqtisadiyyatın yaxşılaşdırılmasına sərf olunmalıdır. Əslində isə imzalanmış müqavilə Amerika Birləşmiş Ştatlarının Federal Tədqiqatlar Bürosuna Ermənistanda korrupsiya cinayətlərini araşdırmaq hüququnu tam şəkildə təmin edir. Bu faktın özü isə qonşu respublikada daxili mühit haqda yetərincə təsəvvür əldə etməyə imkan yaradır. Daha ətraflı növbəti süjetdə. Ermənistan rəhbərliyinin regionda yaranmış yeni reallıqlara adekvat münasibət göstərmək əvəzinə spekulyativ vaxt uzatma mövqeyi tutması məğlub ölkəni geosiyasi proseslərin əhəmiyyətsiz fiquruna çevirməkdədir.
Nelson Mandela'nın özünü örnek seçen Paşinyan ise siyasi gelişleriyle neyinki cemiyyette birleştirici figür olabilmedi, əksinə bütün sələflərini ceza aparatının qurbanına çevirdi. Hazır ki prosesler de Ermənistan cemiyyətində gedən böhranın aydın konturlarını müəyyən edir. Ermənistan bloku və Şərəfin Var fraksiyasının ideya müəllifliyi ilə Paşinyanın istifası tələbi adı altında keçirilən itaətsizlik aksiyalarında artıq taktiki yer dəyişimi edilib. 50-dən çox etirazçının həbsi, 10 müxalifət liderinin təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunması radikal revanşistlərin çadır evlərini dağıdaraq mübarizə metodunu dəyişdirmək məcburiyyətində qoyub. Müxalifət liderləri meydanlara böyük insan kütləsi yığa bilmədiklərini açıq etiraf edərək hakimiyyətə qarşı mübarizədə alternativ təsir yolları axtarır. Bunlar başa düşdülər ki, daim olaraq insanları işdən ayırmaq olmaz. Və biz də görürdük ki, o demoqrafik göstəricilər, misal üçün, ilk günlər nə qədər insan gəlirdi, ondan sonra isə hər yeni gündə deməli, etiraza çıxan şəxslərin sayı mütəmadi olaraq azalırdı. Və tamamilə yoxa çıxmaması 100-200 nəfərə qədər azalana qədər ən yaxşı ilə üzü sulu özümüz müəyyən bir bəhanə altında bu çadraları və s. yığışdıraq və təzdən deməli, qayıdaq parlamentə. Baxın, bu kontekstdə bütün bunlar həyata keçirilirlər, ancaq Paşinyanı belə məcburi yolla istefaya onlar göndərə bilməyəcək. Müqavimət hərəkatının liderlərindən olan Milli Təhlükəsizlik Xidmətinin sabiq rəisi, parlamentdəki Şərəfin Var fraksiyasının rəhbəri Artur Vanitsyan deputat mandatından imtina etməsi ilə bağlı bəyanat verib. O küçələrə geniş xalq kütləsi toplaşmayana qədər hakimiyyəti devirməyin qeyri-mümkün olacağını bildirib. Erməni ekspert Yervard Buzyan isə müxalifətin uduzmasının əsas səbəbi kimi siyasi məntiqə məhəl qoyulmamasını göstərir. Müqavimət hərəkatı öz gündəmini yeniləməlidir. Bu cür hərəkatlar yalnız ictimaiyyətin geniş kütlələrinin iştirak etdiyi real ümummilli prosesə çevrilərsə uğur qazana bilər. Təəssüf ki, bu baş vermədi. Nikol Paşinyanın Qarabağla bağlı bəyanatından sonra insanlara elə gəldi ki, bu küçələrə çıxıb hakimiyyəti devirmək üçün kifayətdir. Amma bu baş vermədikdə təbii olaraq böhran yarandı. Paşinyanın əl uşağı, Prezident Vagn Xaçaturyanın Sankt-Peterburq Beynəlxalq İqtisadi Forumu çərçivəsində keçirdiyi görüşlər zamanı verdiyi açıqlama da erməni cəmiyyətində barıt effekti yaradıb. Ermənistan Prezidenti 44 günlük müharibədən danışarkən onlar üçün kapitulyasiyaya səbəb olan müharibənin 2020-ci ilin oktyabrında dayandırılmasının mümkünlüyünü bildirib. Müharibədə övladlarını itirmiş valideynlər isə etirazlara başlayaraq Paşinyan Xaçaturyan hakimiyyətinin dərhal istefa verməsini tələb ediblər. Ermənistan müxalifəti Yerevanda, Fransa meydanında kifayət qədər əlindən gələn bütün imkanlardan istifadə edərək Ermənistan başnazirinə qarşı müxtəlif tədbirlər görüldü. Amma Ermənistan əhalisi bunları dəstəkləmədi. Ona görə ki, Ermənistan əhalisi çox gözəl başa düşür ki, bu günləri Azərbaycan Cənubi Qafqazda lider, güclü dövlətdir və onunla müharibə eləməyə olan heç bir şansları yoxdur. O ancaq və ancaq Ermənistan olan qalan dövlətçiliyin dağılmasına gətirib çıxacaq. Erməni Milli Cəbhəsi Təşkilatının sədri, erməni hərbi xadim Givorg Givorgyan Ermənistanın hazırki hakimiyyətinin sülh dilənçisi rolunda olduğunu bildirib. Paşinyanın komandası hakimiyyətdə qalsa, Ermənistan daha çətin vəziyyətdə olacaq. Müharibənin uduzulmasında və dünyada rəzil Ermənistan obrazının yaradılmasında bu hakimiyyətin rolu danılmazdır. Bu hakimiyyətin ömrü uzanarsa, dövlətçiliyimiz tam məhv olacaq. Ermənistan vətəndaşları hazırda taleyin ümidinə buraxılmış və siyasi iqtisadi təlatümlər içində nicat yolu görünməyən bir ölkədə yaşamaqdansa xarici üst tutmağa üstünlük verirlər. Siyasi xaos, demoqrafik böhran fonunda isə Ermənistan hakimiyyətinin ən doğru seçimi məhz Azərbaycanla münasibətləri normallaşdırmaqdan keçir. Elnur Hacalıyev, Könül Məmmədova, Elbrus Musayev, Həftə. İndi isə həftə ərzində dünyanın digər ölkələrində baş vermiş hadisələrin qısa xülasəsinə nəzər salaq. Ukrayna münaqişəsi artıq 120-ci gününü geridə qoyub. Şiddətli döyüşlər səngimir. Siyasi diplomatik proseslərə baxmayaraq Ukrayna-Rusiya müharibəsi bütün şiddəti ilə davam edir. Hazırda Ukrayna Silahlı Qüvvələrinin Luganskda itkiləri, Cənub cəbhə xəttində isə irəliləyişləri müşahidə olunur. Silahlı Qüvvələr Qərərgahı və Lugansk Hərbi Administrasiyasının məlumatına görə bugün Lugansk vilayətində gedən döyüşlərdə Rusiya hərbi birləşmələri daha iki kənddə nəzarəti
ələ keçirdi. Luganskın Severodonetsk və Lisiçansk rayonları əsas toqquşma bölgələridir. Eyni zamanda Xarkov və Donetskdə Baxmut ətrafında və İzyum bölgəsində də şiddətli döyüşlər davam edir. Vəziyyət gərgin olaraq qalır. Humanitar böhran kritik həddə çatıb. Hərbi əməliyyatların sonu isə hələ ki görünmür. Məhz bu fonda Amerika Birləşmiş Ştatları və Qərbin Ukraynaya silah-sursat dəstəyi davam edir. Vaşinqtonun təsdiqlədiyi bu dəfəki yeni silah yardımı paketinə əvvəlkindən fərqli olaraq ağır silahlar daxil edilib. Əvvəl Prezident Joe Biden 3-cü Dünya Müharibəsi riskinə görə Ukraynaya ağır silahların verilməsindən imtina edir. Lakin indi müharibənin xarakteri dəyişdiyi üçün Amerika Birləşmiş Ştatları da mövqeyi dəyişir və inkişaf edir. Moskvada isə Rusiya və Türkiyə nümayəndə heyətləri danışıqlar aparıb. Tərəflər Türk ticarət gəmilərinin təhlükəsiz çıxışı və Ukrayna limanlarından taxıl ixracını müzakirə ediblər. Görüşdən sonra bir neçə gündür icazə gözləyən Türkiyənin yük gəmisi Mariupol limanını tərk edib. Bu arada Kiyev hərbi əməliyyatlardan çəkdiyi ziyanı ölkədə infrastrukturun 30% məhv olduğunu açıqlayıb. Avropa Parlamentinin Ukrayna və Moldovanın Avropa İttifaqına üzvlüyü üçün namizəd statusu ilə bağlı qərarı da həftənin gündəm hadisəsi oldu. Gürcüstana bu statusun verilməsi üçün müəyyən şərtlər ilə sürülüb ki, bu da ölkədə narazılıqla qarşılanıb. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel bildirib ki, Ukrayna, Gürcüstan və Moldovaya aydın Avropa perspektivi verilib. Məsələyə Ukrayna prezidentinin də münasibəti gecikməyib. Məqsədə doğru getdiyimiz yol dəyişdi, amma hədəf dəyişmədi. Azadlığımız, torpağımız üçün mübarizə aparırıq. Övladlarımız və nəvələrimizin gələcəyi, həyatı və yeni Ukrayna qurmaq imkanı naminə çarpışırıq. Lakin Avropa Parlamentinin sənədində qeyd edilib ki, Avropa İttifaqına daxil olmaq üçün heç bir sürətli prosedur olmayacaq. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Ukrayna və Gürcüstanla bağlı qərara münasibət bildirib. Onlar nə qədər çox Rusiyaya qarşı olsalar, düşünürlər ki, Avropalılar onları bir o qədər çox bəyənməlidir. Biz həqiqətən də bunun baş verməsini istəməzdik. Dünyada digər hadisələrə gəlincə, Ekvadorda hökumət əleyhinə nümayişlər davam edir. Həftə ərzində etiraz aksiyalarında 10-a dək mülki şəxs həlak olub, 100 nəfər yaralanıb. Toqquşmalar zamanı 20 asayiş keşikçisi itkin düşüb. Həftənin ən ağır təbii fəlakəti Əfqanistanın Baktiya əyalətində baş verib. Yeraltı təkanlarda həyatını itirənlərin sayı 1600-ə çatıb. 3000-ə dək insan xəsarət alıb. Yol olmadığı üçün fəlakət zonasına beynəlxalq humanitar yardımlar gecikir. Bangladeşdə isə musson yağışları 50 nəfərin həyatına son qoyub. Onlarla insan itkin düşüb. Çəkli suya görə regionda yoluxucu xəstəliklər yayılır. Vüqar Ələskərov, Məmməd Bağır Eyvazov, Həftə. Və sonda, Azərbaycanın ən böyük kapitalı insan resursudur. Prezident kimi fəaliyyətinin ilk günü biz qara qızılı insan kapitalını çevirəcəyik deyən dövlət başçısı verdiyi bu sözü də tam şəkildə yerinə yetirdi. Bugün Azərbaycanda müasir tələblərə cavab verən, vətənə bağlı, milli mənəvi dəyərləri hər şeydən üstün tutan və ən əsası dövlətinə, xalqına xidməti şərəflə, vicdanla yerinə yetirən nəsil formalaşıb. Və bu nəslin böyük bir hissəsi də məhz dövlət qulluğunun ayrı-ayrı institutlarına çalışır. Yola saldığımız həftə, iyunun 23-də dövlət qulluqçularının peşə bayramı günü qeyd olundu. Dövlət qulluğunun tarixi ölkəmizdə ilk dövlətlərin yarandığı dövrdən başlayır. Hər mərhələdə Azərbaycan xalqının dövlətçiliyi yənləri özünə məxsus idarə etmə sisteminin qurulması və kadr potensialının formalaşması ilə müşahidə olunub.
kadrların sistemli şekilde hazırlanması, onların dövlət qulluğuna cəlb edilməsi, habelə bu sayədə köklü islahatların aparılmasına isə ümumili lider Heydər Əliyevin hakimiyyət illərində start verilib. Bu islahatlar Prezident İlham Əliyev tərəfindən də uğur və qətiyyətlə davam etdirilir. Dövlət qulluqçuları qanunun tələbinə qeyd şərtsiz riayət etməli və nümunəvi davranış sərgiləməlidir. Vətəndaşlara xidmət, onların məmnunluğunun təmin edilməsi bizim əsas vəzifəmizdir. Vətəndaşların təhsil hüququnun təmin edilməsi bizim qarşımıza qoyulmuş başlıca vəzifədir. Dövlət qulluqçuları qanunvericiliyin tələblərini qeyri-şərtsiz ümumiyyətlə əməl eləməlidirlər və nümunəvi davranış nümayiş etdirməlidirlər hər bir sahədə. Qanunçuluğun əsas prinsipi vicdanlılıq, dürüstlük və məsuliyyətdir. Və mən də öz işimdə, fəaliyyətimdə çalışan bu prinsipləri üstün tutur. Xüsusən konstitusiyamızın qəbul edilməsindən sonra vətəndaşların dövlət idarə edilməsində iştirakı ilə bağlı o xüsusi müddəanın konstitusiyaya salınması, onun ardınca 98-ci ildə dövlət idarə etməsində islahatların aparılması ilə bağlı müvafiq komissiyanın yaradılması dövlət qulluğu məsələsində köklü dəyişikliyə səbəb oldu və təbii ki, bizim ən böyük bəxtimiz onda gətirdi ki, Heydər Əliyevin bu istiqamətdə fəaliyyətinin davamlılığı təmin olundu və Cənab İlham Əliyevin hakimiyyəti illərində Azərbaycanda dövlət qulluğu nəinki Heydər Əliyev ənənələri ilə davam etdi, üstəlik çox ciddi sözün əsr mənasını keyfiyyət yeniliyinə qədəm qoydu. Mən Təhsil Nazirliyinin hüquq şöbəsində, hüquqi təhlil və ekspertiza sektorunda aparıcı məsləhətçi vəzifəsində çalışıram. Eyni zamanda 2021-ci ilin dekabr ayından etibarən normativ hüquqi təminat sektorunun müdiri vəzifəsi də mənə həvalə edilmişdir. Dövlət qulluqçusu öz fəaliyyətində ayrı seçkiliyə yol verməməlidir və bütün bunlar hüquqi dövlətin başlıca təməllərinin müdafiəsində öz töhfəsini daim verəcəkdir. Dövlət qulluqçuları eyni zamanda dövlətin inkişaf istiqamətləri haqqında, müasir dünyada cərəyan edən proseslərin trendləri haqqında aydın təsəvvürlərə malik olmalıdır. Yəni, fəaliyyət sahəsindən asılı olmayaraq dövlət qulluqçusu hər tərəfli biliklərə malik olmalıdır. Xidmətlərin hər bir vətəndaşa əl çatan olması üçün biz əlimizdən gələn səylərimizi əsirgəmirik və vətəndaşın məlumatlı olmasını, yəni qanunvericiliklə hansı hüquqların olmasını belə deyim, vətəndaşlara məlumat verməyə, onları bildirməyə özümüzü borclu sayırıq. Beləliklə, bugün dövlət qulluqçularının hər bir addımı, hər bir hərəkəti sıravi vətəndaşlar tərəfindən diqqətlə izlənilir. Hər bir vətəndaş gündəlik həyatda rastlaşdığı problemlərin həllində onlara böyük ümidlər bəsləyir. Bu ümidləri doğrultmanın isə bir yolu var. Yüksək peşəkarlıq, dərin bilik, yaradıcı düşüncə tərzi ilə, ən əsası, xalqa, vətənə, dövlətə sədaqət hissi ilə bu çətin və məsuliyyətli işin öhdəsindən gəlmək mümkündür. Uğurlar diləyirik. Bu qədər, əziz tamaşaçılar, komandamız həftənin ən mühüm hadisələrinin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.